Slash sponsor Final Çayı. Sabahınız xeyir, əziz azad azərbaycanlılar. Bugün 9 maydır, faşizm üzərində qələbənin il dönümüdür. Bugün obrazlı deyə desək, müharibəyə atla gedən kişilərin günüdür. Və yazla bağlı da bir yüngülvari problemimiz qalmaqdaydı. Bugünə qədər düşündük ki, biraz əlvan geyinir, bəlkə də problem bizdədir. Yazı gözəl qarşılayaq. Sabahınız xeyir. Hər vaxtınız xeyir. Sərdarın həqiqətən də bu pozitiv sözlərindən sonra, bu gözəl arzularından sonra mən də qoşularam, çox yazı gözlədik. Yəni, mən düşünmürəm nə vaxtsa, mən belə böyük bir həsrətlə yaz, bahar fəslini gözləyirdim. Havalar qızınmır ki, qızınmır və bəzi dostlarım hətta dünən Sıraqin dedilər ki, bəs yenidən evdə isitmə sistemlərini işə salıblar, çünki evdə körpələr var. Və körpələrin də mütləq şəkildə ki, sağlamlığı birinci yerdədir, birinci sıradır. Sabahınız xeyir olsun. Bugün qeyri-iş günüdür. Bilirəm ki, əksəriyyətiniz evdəsiz. Bu gözəl günü bizimlə bir yerdə başlayırsınızsa, nə gözəl bizə və yeri gəlmişkən nə gözəl ilə sizin özünüzə də. Çünki 3 saat ərzində inanın ki, çox maraqlı xəbərləri toplamışıq. Efirdə bizimlə bir yerdə işləyən çox böyük bir komanda var, heyət var. Onlar da daim monitoring aparırlar ki, ən təzə, ən yeni xəbərləri ilə tez birinci sizin diqqətinizə çatdıraq. Bugün çox maraqlı da mövzumuz var. Əslində, yadına gəlirsə Sərdar, bu gündən bağlı Azərbaycanda hər zaman olduğu kimi iki cəbhə ayrılıb. Bəli. Yadında. Biz yarı uşaqlarındır, yarımız, haradasa Sovetin bir quyruğuna ilişdik, qaldıq axı, necə deyilər, rast gəldik. Onda 26 fevralda qeyd edirdilər kişilər gününü, yadında. Yox, 23 fevral, kişilər günü qeyd edirdilər. Sonra dedilər ki, yox, çünki bunun da bəlli səbəbləri var, bütün səbəblərlə razıyam, sadəcə sadalamıram. Və sonra dedilər ki, bəs axı Azərbaycan kişilərinin bir günü olmalıdır da, hansı gün olsun o? Və sual var ki, bu kişilərin olsa da günü qaradır. Niyə bir günü bu kişilərə biz bağışlamırıq? Niyə belə? 8 mart var, qadınların günüdür, həmin gün düzdür. Qadınlar özlərini belə kraliça kimi hesab edir, amma axşama doğru yenə qab-qacaq yığılıq qalır, yenə gedir, başlayır qab-qacağı yumağa və deyirlər, bayram bitdi əzizim, real həyata qayıt, yenə qab-qacaq səni gözləyir. Ümumiyyətlə, dünyada niyə kişilər günü qeyd olunmur? Analar günü var, atalar günü var müxtəlif ölkələrdə, müxtəlif xalqlar onu qeyd edir. Amma kişilərin günü yoxdur. Sizcə, niyə kişilərin günü yoxdur? Bəlkə indi deyəcəksiniz ki, elə real həyatda da elə kişilərin günü yoxdur, məcazı mənada da elə kişilərin günü yoxdur. Yazın bir yerdə, çözək bu məsələni, görək nə baş verir. Bəli, demək, məsələ nədir? Bizə bir mesaj gəlib artıq, mən nəyə sevindim? Artıq tamaşaçılarımız biz mövzunu elan eləmədən əvvəl də ötən gündən diqqətlə anonsları izlər və mövzunu təyin edirlər. Bizə öncədən mesaj yazırlar, verilişmiş başlamamışdan əvvəl. Ona görə də həmin mesajı səsləndirəcəm indi, qoy tamaşaçımız görsün ki, biz diqqətliyik, necə ki o diqqətlidir, biz də o qədər diqqətliyik. Mesajı mən tapana qədər bir məqama toxunmaq istəyirəm. Əslində, kişilər gününün olmaması məsələsinin bir ziyanı nədir mənə görə? Məsələn, mən yaxın vaxtlarda belə bir informasiya işitdim, çox yaxın dairədən ki, məktəblərdə qız valideynlərindən, valideynlər öz aralarında pul yığırlar ki, oğlan uşaqlara hədiyə alaq. Necə ki, 8 martda oğlanlar qızları təbrik ediblər. Uşaqlardır, məsələn, 3-5-ci siniflər. Gəlin, biz də oğlan uşaqlarını təbrik edək. Tamam, təbrik edin. Bunu hansı gün edirlər səncə? Bugün. 9 may günü uşaqları təbrik edir və mən də bundan narahat oldum. Doğrudan da, əgər belə bir günə ehtiyac varsa, bugün hansı gün olmalıdır Azərbaycanda? Çünki bizim 9 mayda Nəfisər Qələbə Zəfər günümüz var və deyə bilərsiniz ki, həmin gün yalnız müharibədə iştirak edən insanların bayramıdır, onların günüdür daha doğrusu, bayram deyilən hamımızın bayramı təbii ki. Onların günü deyə bilərsiniz və yaxud da deyə bilərsiniz ki, elə kişilər gününün zəfər bayramı günü olması məqbuldur və təbii ki, sualı ona görə vermişik ki, bilmədiyimiz məqamlarda sizdən eşidək. Və mən keçid alıram həmin mesajımıza, demək. Bu bizim daimi tamaşaçımız Quban Əli kəndindən Əmrah bəyədi yazıb bizə və o videoda göndərəcəyini deyib, o videonu da az sonra təqdim edək. Sadəcə mövzumuzla bağlı fikri var və o deyir ki, günün nə vaxt xoş keçirsə, həmin gün kişilər üçün bayramdır, ailədə mehribanlıq, kişi üçün ən gözəl bayram və zənginlik isə
zənginlik və xoşbəxtlik hesab edirəm. Bu mənim fikrimdir. Yəni, kişilərin günü ailədən asılı deyil. Arvad həmin gün deyinmədisə, kişinin günüdür. Həb belə başa çıxdım mesajdan. Kişinin qulağı dinçdirsə, demək kişinin günüdür. Dostlar, yazın həqiqətən də Azərbaycanda gəlin etiraf edək ki, kişilərin boynuna, üzərinə kifayət qədər ağır bir mənəvi yük salınıb. Digər cəmiyyətlərdə bilmirəm necədir, yaşamamışam. Bilirsiniz, qonaq kimi gedirik, bu hesab olunmur. 3 gün, 5 gün, 1 həftə, 2 həftə qalırsan, yeyirsən, içirsən, ən gözəl restoranlarda tarixi abidələri gəlirsən, sən amma o xalqın nə ilə nəfəs aldığını bilmirsən axı. Sadəcə qonaqsan, səni gözəl yerlərə aparırlar ki, filan Azərbaycandan delegasiya gəlib, bax, bu belədir, o elədir. Amma sonunda o xalq necə yaşayır, onu bilmirik. Amma Azərbaycanda bir kişi mütləq şəkildə borcludur ki, gözəl oğul övladı olsun. Yəni, sabah valideynlərinin qulluğunda dursun, ehtiyacı olarkən valideynlərinin bütün ehtiyaclarını ödəsin. Bu bir. İkincisi, bir kişinin üzərində mütləqdir ki, məsuliyyətli bir ailə başçısı olsun. Xanımına görə, övladlarına görə o məsuliyyəti daşımalıdır. Bacardı, bacarmadı onların həyatını daha yaxşı və gözəl etməlidir. Yəni, bu bizim qəbul etdiyimiz bir öhdəliklərdir de kişinin üzərinə qoymuşuq. Daha sonra kişi həm də yaxşı qardaş olmalıdır ki, bacısı və digər qardaşları varsa onlara da həyan olmalıdır və kişi həm də gözəl dost olmalıdır Azərbaycanda. Çünki xaricdə yəqin ki, artıq gedən gələnlər bilir, dostluq münasibətləri o qədər də isti saxlanılmır. Amma Azərbaycanda fərqlidir. Mən dəfələrlə görmüşəm ki, Allah gecindən versin, Allah cəmi valideynlərimizə uzun ömür və can sağlığı versin. Kimsə öz valideynini itirəndə birinci dostuna yığır. Məli. Və bu kişinin dostları birinci özünü çatdırır həmin məqama, həmin yerə və dəstək olurlar. Bir sıra problemlər var ki, özünüz bilirsiniz, Allah göstərməsin. O başqa bir verilişin mövzusu, dəfələrlə danışmışıq. Yəni, dediyim odur ki, Azərbaycan cəmiyyətində kişinin kifayət qədər çox böyük məsuliyyəti var və öhdəlikləri var. Amma bir detal yadıma gəldi, bir tanışımız var, Avropa ölkələrinin birində yaşayır. Orada onun öhdəlikləri və həyatı daha rahatdır. Kişi olaraq. Kişi olaraq, hə. Yəni, onun üstünə müəyyən o yarlıqlar asılmır. Təbii ki, indi deyəcəksiniz, Azərbaycanda qadınlar da bəli. Qadınların üzərinə də çox böyük məcburiyyətlər, mən hətta deyərdim, öhdəliklər asılıb. Bu, başqa bir mövzudur, başqa bir verilişin mövzudur. Bunu da danışacaq. Amma bugün kişiləri müzakirə edirik ki, niyə görəsən dünyada kişilərin günü qeyd olunmur və sizcə Azərbaycanda bu günü qeyd etsək, hansı tarix daha məqsədə uyğun olar. Vətəndaş evindən çıxıb parasa getmək üçün məcburdur. Ayqqabısını əlinə alıb suyun içi ilə hərəkət etsin. Kürdaxanı sakinləri niyə bu vəziyyətdə yaşamalıdır? Son 3 ay ərzində paytaxtda 90 yol qəzası qeydə alınıb. Əksərən piyadaların vurulması ilə nəticələnən bu hadisələrin artma səbəbi nədir? Birinci siniflərə qeydiyyat zamanı valideynlər ciddi problemlə üzləşirlər. Qaynar xəttimizə gələn şikayətləri araşdırmışıq. Niyə kişilər günü qeyd olunmur? Valla kişidir də, on gününü qeyd eləsən, eləməsən, nə olasıdır? Qadınlar günü qeyd olsa, kişilər niyə olmasın ki? Bəli, əziz dostlar, gözəl düşüncə idi. Deyir, əgər qadınlar günü qeyd olunursa, niyə kişilər günü qeyd olunur? Əslində, bizim sualımız da buradan yaranır. Belə bir gün varsa, niyə kişilər günü olmasın dediyi düşündü. Bəlkə sizin bir bildiyiniz var, elə səbəblər deyərsiniz ki, heç ehtiyac görünməz mənzər olaraq və yaxud da doğrudan bir gün təyin edə bilərsiniz və yaxud da olan günlərdən birinə istiqamətlənə bilərsiniz ki, ümumi müzakirənin bəlkə də sonda bir nəticəsi də olar, əziz dostlar. Biz az əvvəl Azərbaycanın yazın gecikməsindən danışdıq. Yəni, bu bizim fikrimiz sadəcə. Sinoptiklər belə düşünmürlər. Biz gördüyümüzdən danışırıq. Doğrudan da soyuq olub son günlər. Amma dünyada proses başqa cür gedir. Qlobal bir istiləşmə gözlənilir və baş verib artıq. Demək, 2024-cü ilin aprel ayı yer kürəsində ardıcıl olaraq müşahidə olunan 11-ci rekord dərəcədə isti ay olub. Bu qənaətə Kopernikus Avropa İqlim Dəyişikliyi Xidməti ekspertləri gəliblər. Məlumata görə, keçən ay qlobal temperatur tarixi orta göstəricidən 1,58 dərəcədə Selsi yuxarı olub və müşahidələr
tarixinin ən isti keçən aprel ayı kimi qeyd alınıb. Bundan əlavə son 12 ay ərzində yer kürəsində temperatur 1,61 dərəcə Selsi yuxarı qalxaraq təhlükəsiz isinmə həddini 1,5 dərəcə Selsi keçib. Qeyd edək ki, G3S-in hesablamaları aylıq və mövsüm proqnozlar hazırlanmaq üçün dünya üzrə peyklərdən, təyyarələrdən, gəmilərdən və hava stansiyalarından alınan göstəricilərə uyğun hesablanır, onlara əsaslanır. Hara əsaslanmaqdan asılı olmayaraq heç də xoş proqnoz deyil, doğrudan da insanın bu baş verən qlobal hadisələr çox narahat edir. Çünki normalda biz ölkəmizdə ola biləcək hər hansı bir problemin qarşısını almaqda çox da acizlik çəkməliyik, amma qlobal bir isinmə, qlobal təsəvvürün buzlaşma və yaxud da daşqınlar olanda artıq ümumiyyətlə təbii hadisələr baş verəndə bunun qarşısında aciz qalmaq məcburiyyətindədir insan. Bilirsən, adətən dünyanın hansı ölkəsində nəsə yeni bir texniki tərəqqi nümunələri ortaya çıxanda biz deyirik ki, ay Allah, görəsən Azərbaycana bu neçə 10 illikdən sonra gələcək də, gözləyirik onu. Mən də gözləyirəm belə bir məqamı. Deyəcəksiniz, söhbət görəsən nədən gedir? Söhbət ondan gedir ki, Microsoft-un yaradıcısı Bill Gates məhz ona məxsus olduğu deyilən, amma tam da dəqiq bilmirlər də ona məxsusdur, yoxsa məxsusdur. Çünki deyilən məqamı var. Dünyanın ilk hidrogenlə işləyən super yaxtası, bilirsinizmi neçə? Çox, çox belə məncə demokratik qiymətdir. Çox da, yəni, yüksək qiymətliyidir. Yəni, 600 milyon dollara satışa çıxarılıb. Məncə, biz elə öz komandamızla atışıb bu yaxtanı ala bilərik. Project 821 adlandırılan 119 metrlik super yaxta bərpa olunan elektrik enerjisindən istifadə edərək, diqqət, suyun hidrogen və oksigenə parçalanması ilə əldə edilən yaşıl hidrogenlə işləmək üçün nəzərdə tutulub. Bu qaz xüsusi olaraq hazırlanmış iki qat divarlı çənlərdə mənfi, diqqət, mənfi 217 dərəcə Selsi temperaturunda kriogen rejimində saxlanılmalıdır. Adətən yaxtalarda dizel mühərriklərindən istifadə olunur. Dəbdəbəli gəmidə iki yataq otağı, idman zal, məxsusi mənim üçün hazırlıb, idman zal mütləqdir, bəli. Ofislər və çox sayılı vanna otaqlar. O qədər vanna otaqları neynirlər ki, bir yaxtıdır. Və ətrafı dənizdir də. Yəni, israfçılıqdır bu, bəli. Eləcə də jacuzzi, sauna, kaminli otaqlar da var, bəli. Görsən. Qışdır, qar yağır, dənizin ortasında, okeanın ortasında kamini yandırırsan. Məncə aradan çıxmaq istəyirlər bu gəminin, deyəsən. Başa düşmən, çox maraqlı gördüm. Bir məsələdir. Bəli, gəminin içinin sahibinin tam kitabxana yerləşdirə biləcəyi yerdə nəzərdə tutulur. Açar söz isə buradaydı. Baxın dostlar, o gözəl bir söz var. Deyir ki, bütün milyonçular, demək olar ki, əksəriyyəti, kimin tərcümə halına baxsaz, hər biri deyəcək ki, kitab oxumaq mənim beynimdə müəyyən ideyaların ortaya çıxmasına səbəb oldu. Yəni, sən nəyisə oxuyursan, ondan ilhamlanırsan, ideya beyində əmələ gəlir, daha sonra ağlın varsa onu satırsan, ağlın yoxdursa milyonçu olmursan. Bəli. Bax, bu da çox ucuz qiymətdir, məncə, yenə deyirəm. Orada bir məqam da vardı, Kübra, mənim diqqətimi çəkdi. Deyir, suyun hidrogen və oksigenə ayrılmasından yaranan yaşlı enerji. Görəsən, orada həmin vaxt su məhv olmurum, yəni hidrogenlə, oksigenlə bölünəndə. Bilirsən, burada ikinci vacib məsələ də nə idi? Mən ona diqqətimi çəkdi və dedim diqqət. Mənfi 217 dərəcə Selsi temperaturunda kriogen rejimində saxlanılır bu qaz, xüsusi qaz. Bu qazın saxlanılması üçün nə qədər enerji sərf olunur bəs o iki qat çənin mənfi 217 dərəcəyə indirilməsi üçün. Ona görə də, bax, bu bəzi şeyləri oxuyanda deyirsən, yenə də pafos, yaşıl enerji, hidrogen, mən nə bilim, hava ilə avtomobilin işə düşməsi. Gəlişi gözəl sözləri olur bu layihələr. Sonunda baxırsan ki, elə dedilər, keçdilər. İli xatırlayanda, məsələn, biz jurnalist olaraq il tamam olandan sonra ili təkrar sərf nəzər eləyəndə qabağımıza belə layihələr çıxır. Deyirlər, məsələn, tutaq ki, martda baş vermiş bir hadisədir. Noyabrda təqdimatı olacaq, oktyabrda təqdimatı olacaq. Baxırsan, təqdimatı da olmur, hamı da maşallah unudur belə xəbərləri və sadəcə bir müəyyən bir zaman üçün hesablanmış belə gəlişi gözəl layihələr də baş verir. Həmin xəbərdə bir yaşıl enerji sözü də vardı. Təbii ki, bu bizi biraz sevindirə bilər ki, yaşıl enerji isə doğrudan da bu lazımlı bir məqamdır. Hansı ki, Azərbaycanda da heç bir super yaxta ilə, heç bir böyük layihə ilə müqayisəyə gəlməyəcək dərəcə mega bir layihə gözlənilir. Artıq payızda bizdə COP29 keçiriləcək və
bu Azərbaycanın bir daha dünyaya yaşıl sevgi bağışlamasının bir rəmzidir. Ona görə də Azərbaycan bir daha özünün təbiətə, dünyaya olan sevgisini həmin tədbir vasitəsindən göstərəcək. Əziz dostlar, elə bu vaxtı təbiətdən danışmışkən istəyirəm sizə hava haqqında məlumatı çatdırım. Görək bugün sinoptiklər Azərbaycanda, paytaxtımızda nələr vəd edirlər, bizi nələr gözləyir. Qeyd olunur ki, Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcək. Belə bir sevindirici xəbər sizə. Davamında isə qeyd olunur, cənub-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 12-15 dərəcə isti, gündüz 19-24 dərəcə isti olacaq. Söhbət paytaxtdan və yarımadadan gedir. Azərbaycanın rayonlarında isə bəzi yerlərdə havanın arabir yağıntılı olacağı gözlənilir. Ayrı-ayrı yerlərdə arabir leysan xarakterli olacağı, şimşək çaxacağı, dolu düşəcəyi, bəzi dalğa ərazilərdə qar yağacağı ehtimal var, əziz dostlar. Axşama doğru tədricən kəsiləcək. Hər gün də deyirlər ki, axşama doğru tədricən kəsiləcək. Sabah durub yenidən yeni bir proqnozu oxuyuruq. Eyni hal qaziyəni görürük, hə? Bəli. Gecə və səhər bəzi yerlərdə yenə də duman müşahidə olunacaq da proqnozlaşdırır rayonlarımızda. Və sonda havanın temperaturuna diqqətə çatdırım. Rayonlarda gecə 10-15 dərəcə isti, gündüz isə 20-25 dərəcə isti gözlənilir. Gözəl. Mən hər gün hava haqqında proqnozları oxuyuram və deyirəm, bu gün də dözək, sabah yaxşı olacaq. Amma bu gün də dözək, sabah yaxşı olacaq düşünən sürücülərimiz yoxdur. Çünki başlarına çox maraqlı bir hadisə gəlib, özdə durduq yerdə. Deməli, nə baş verib dostlar? Bakının 8 Noyabr prospektində təmir zamanı yolda yarıq əmələ gəlib. Yolda yarığın əmələ gəlməsi səbəbindən 10-a yaxın avtomobilin təkərləri partlayıb. Necədir sizin üçün? Yoluna gedirsən və birdən durduq yerdə başına iş gəlir və düşünürsən ki, bu yolu təmir edəcəklər. Sabah daha yaxşı olacaq, amma yaxşı olmur. Qeyd edək ki, 8 Noyabr prospekti ilə Süleyman Əhmədov küçəsinin kəsişməsindən mərkəz istiqamətində Aidiyyatı Dövlət Qurumu tərəfindən yolda təmir işləri aparılır. Bu bir maşının başına gəlsəydi, mən deyərim, diqqətsizliyə eləyib. Burada 10 avtomobil eyni hadisə ilə qarşılaşıbsa, demək orada ya nişan götürülüb, ya nişan yaddan çıxıb, ola bilsin, nişan görünməz yerə qoyulub. Mən inanmıram, eyni yolda 10 avtomobil belə olsun. Bizdə niyə hər şey, bax, belə tərsə məhzəbdir, ay Sərdar? Yolu təmir edirsiniz, yaxşı edirsiniz. 8 noyabr boyda adı var küçənin. Heç şübhəsiz ki, heç birimiz buna bir söz deyə bilmirik. Təmir edin, yol daha gözəl olsun. Amma niyə tərsə məhzəb aparırsınız da bu işləri? Bu 10 nəfər yolu ilə gedirdi. Hərəsi nə qədər xərcə düşdü? Təkərlərin partlaması, cırılması, təzdən onu evakuatora qoyub aparmaq. Düzdür, özü gedə bilməyəcək də artıq zədə alıb. Onu aparmağı, gətirməyi, təzədən yeni təkərlərin alınması. Yetərincə yeri gəlmişəm, bahadır şinlər. Bahadır. İndi bax, mən sual verirəm. Bunu kim ödəyəcək? Kimsə ödəyəcəkmi bunu? Kimi məhkəməyə versin bu insanlar? Yolu ilə gedirdi, içkili deyildi, sürət həddini aşmamışdı, digər qəzalı vəziyyəti yaratmamışdı. Yolu ilə gedir, o boyda yarıq, yəni də niyə belə olmalıdır ki? Niyə hər şey başayaq gedir bizdə? Bir dəfə də düz geçsin də, nə olar? Yolu, deyir, o yol haqqı olsun da bir dəfə də. Axı, and içirik, deyirik, bu yol haqqı. Yolumuz da bu vəziyyətdədirsə, nəyə and içək? Əziz dostlar, biz belə hallarda adətən sürücülər diqqətli olmağı çağırırıq. Amma bir daha deyirəm, bir yerdə 10 avtomobil eyni hadisə ilə rastlaşıbsa başlarına, eyni senari gəlirsə, demək burada artıq 10 sürücünün 10-da da problem ola bilməz. Demək ki, burada ya yenə deyirəm, nişan düzgün qoyulmayıb və yaxud da görünməz bir yerə qoyulub ki, bütün avtomobillər bu halla rastlaşıblar. Amma yenə də biz sürücüləri bir daha diqqətli olmağa çalışırıq, çünki son vaxtlar qəzaların sayı ümumiyyətlə artır. Xüsusilə də piyadaların iştirakı ilə olan qəzalar və piyadaların ölümü ilə nəticələnən qəzalar da baş verir. Biz piyadalara səslənməkdə davam edirik. Bu özlərində sadəcə piyadalar həm çoxdurlar, həm də ki, biraz piyada məsuliyyəti başqa cür olur. İnsanlar piyada olduqda onlar hər şeydən azad, sərbəst hiss edirlər özlərini. Ona görə məsuliyyətlər az görünür. Amma siz sükan arxasındasınız, barı siz son dərəcə diqqətli olmağa çalışın. Niyə hadisələr baş verir, niyə ölkədə qəzalar artır, piyadaların iştirakına olan gəlin izləyək, araşdırmışıq. Piyadaların vurulması ilə nəticələnən yol nəqliyyat hadisələri ilə tez-tez qarşılaşırıq. Bu qəzalar ya xəsarətlə, ya da ölümlə nəticələnir. Ekspert Ərşad Hüseynov bildirir ki, qəzalar əsasən gecə saatlarında baş verir. Bunun əsas səbəbi odur ki, küçələr işıqlandırılmış. Sürücülər, piyadalar bir-birini qarşılıqlı olaraq görmürlər. Çünki adam qaranlıqdadır,
qarşıdan da avtomobillər gəlir. O avtomobillərin farası belə maraqlı bir işıq fon yaradır. O işığın o faranın düşdüyü sektordan qırağı sürücü görmür. Görəndə artıq gec olur. İkinci hadisə baxırıq. Yüksək sürətli şəhər yolları var, şəhərin ərazisində keçən müəyyən yerlər var. Orada bəli, orada artıq problem, üç tərəfli problem var. Tərəflərdən biri odur ki, həmin yerlərdə piyada keçidlərinin təhlükəsizliyi təmin olunmalıdır. Əhalinin təxminən üçdə biri, yəni 30-40% arası az mobillikli insanlardır. Yəni, ahıl şəxsdir, sonra ağır yükü var, uşaqla hərəkət edən anadır, sonra əlillik olan şəxsdir. Keçidlərin heç də hamısı qaydasında deyil. Burada əsas məsələlərdən biri də qarşılıqlı məsuliyyətsizlikdir və bu da haradan irəli gəlir? Bizim ölkəmizdə yol hərəkəti təhlükəsizliyindən yanaşmanın yanlışlığındandır. Cəmiyyətimiz hələ də o yollarda təhlükəsiz davranışı bir həyat tərzinə çevirməyib. Bu elə piyadaya da aiddir, bu sürücüyə da aiddir. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin baş inspektoru Araz Əsgərli bildirib ki, paytaxt ərazisində cari ilin 3 ay ərzində 90 hadisə qeydə alınıb. Ölənlərin sayı 33, xəsarət alanların sayı isə 72 nəfərdir. Ötən ilin müvafiq dövrü ilə müqayisədə qəzaların sayı 10%, ölənlər 15 nəfər, xəsarət alanlar isə 5 nəfər azalıb. Paytaxt ərazisində baş vermiş yol nəqliyyat hadisələrindən ölüm və xəsarət hallarının ötən müqayisəli dövrlə təhlili azalmanın olduğunu göstərir. Lakin baş vermiş hadisələrdə hələ də piyada vurma halları xüsusi əhəmiyyət kəsb edir. Yollarda piyadaların səhlənkarlığı, sürücülərin diqqətsizliyi ümumilikdə hadisəni şərtləndirən əsas amillərdir. Lakin piyadaların vurulduğu ərazilərin məhz piyada keçidlərinin yaxınlığında baş verməsi piyada səhlənkarlığının əhəmiyyətli dərəcədə olduğunun bariz nümunəsidir. Araz Əsgərli hərəkət iştirakçılarından diqqətli olmağı və səhlənkarlığa yol verməməyi xahiş edib. Əli Novruzəliyev, Azər Nağıyev, Nərmin Səfərli. Bəli, dünənləri bir maraqlı hadisə yaşana bilərdi, yaxşı ki, yaşanmadı. Bu skuterləri görürsünüz də cavan uşaqlar çox sürürlər. Qızlar da var artıq, bəli, yaxşıdır, gözəldir, dəstəkləyirik, yaşıl enerji və s. və ilaxır. Dünənləri az qala biri mənlə toxuşacaqdı və beynimdə ancaq bir fikir canlandı. Dedim, ya Rəbb, bu yaşa çatasan və səni, bax, bu skuter qəza törətəsən də onunla, yəni, mən də piyada həm öz yolumla gedirəm. Bunlar da çıxmışlar piyada yola, yəni səkiyə. Əslində səkidə hərəkət etmələri olmaz, qadağandı, amma edirlər. Dedim, gör, bəxtə baxda, camatı, hansı avtomobillər gələr, qəza törədər. Mənim də bəxtimə skuter çıxır. Ehtiyatlı olun ona görə, tam səmimi deyirəm, ciddi deyirəm. Xüsusən də yaşlı xanımlara səslənirəm, çünki o skuterlərin səsi olmur, biraz diqqətli davransınlar. Çünki biri görsən, yanından belə şütüyüb keçirlər, səssizdirlər. Xüsusən də əgər küçədə avtomobillər siqnal verirlərsə, istər-istəməz insanın fikri o tərəfə yönəlir. Ehtiyatlı davranın səkilərdə, ümid edirəm ki, skuterdən istifadə edən gənc nəslimiz, biz sizi çox sevirik, yenilikçisiniz, dəstəkləyirik sizi, amma çox xahiş edirik, səkidə hərəkət etməyin, lütfən. Bəli, əziz dostlar, çox da maraqlı mövzumuz var bu maraqlı hadisələrin üzərindən. O mövzumuzu elan edən istəyirəm bir daha. Niyə kişilər günü yoxdur? Niyə kişilər günü qeyd olunmur? Buna ehtiyac varmı? Və varsa, Azərbaycanda hansı gün qeyd olunmalıdır? Belə bir sual vermişik sizə. Artıq səhərin bu vədəsində xeyli mesajımız var. Gəlin, videomuz da var hələ. Sən onu denən. Hələ videomuz da var. Edək. Deməyi, tamaşaçımız 1988 nömrəsindən bizə yazıb ki, mənim nəvəm 26 iyun Silahlı Qüvvələr günü anadan olub. Düz 14 ildir ki, biz kişilər bayramını həmin gün qeyd edirik. Əsl kişilər bayramı ilə mənim Elay balamın ad günə də zadif təbrik edirik. Təbrik edirik, böyük kişi olsun və döyəndə də dəfələrlə sizin yazdığınız mesajı dostlarının yanında sadalasın ki, mənim doğum günüm məhz elə kişilər gününə, silahlı qüvvələrin yaranması gününə düşüb. 2858 nömrəsindən yazır tamaşaçımız ki, adım Vasifdir, bir kişilər günü var, o da Qarabağın Şuşanın alınan günüdür. Mən belə təklif edirəm, deyir. Gözəl təklif. Vasifəyə təşəkkür edirik. 6118 nömrəsindən də mesajımız var. Qubadan Həcər xanım qısaca yazıb ki, kişi elə hər gün kişidir də, onların günü olmaz. Belə çox bir mesaj. Çox diplomatik cavab idi. Bir daha sabahınız xeyir, əziz dostlar. Buyur ki, bura.
Xəbərlərə baxıram, deyirəm ki, uzağa getməyin. Çox maraqlı xəbərlər var. Komandamız mükəmməl xəbərlər yığıb. Baxmayaraq ki, bütün günü xəbərin içindəyəm. Amma komandamızın tərtib etdiyi o xəbərlər bloku ki var. Uzağa getməyin çox maraqlıdır. Yeri gəlmişkən artıq tamaşaçılardan şəkillər və videolar gəlib. Zəhmət olmasa gəlin videoya baxaq. Və Sərdar şərt verəcək ki, video hardan gəlib. Bəli, video bizim daimi tamaşaçımızdan gəlib, Ərikdən, Quba rayonun Ərik kəndini Əmrah bəy göndərib və o biz qeyd edir ki, biz ailədə 6 qardaş, 5 bacı, 11 nəfər olmuşuq. Ən yadda qalan xatirələrdən biri də qardaşım mənə atan daş bacımın alnına dəymişdi. Bu, ötən günkü mesajı da bizə yazıb ki, dünən yazmışdım, gec yazmışam, oxuya bilməmiş, sizi onu səsləndirib və bu gözəl videonu da bizə göndərib səhərin erkən süb çağından. Görünən dağlar o Qalaxudaq kəndidir Qubanın. Qardır, hə? Bəli, qardır. Biz belə başa düşürəm ki, yazın yolunu, yayın yolunu daha gözləməyək. Məncə də artıq davam edirsə belə. Əlvida eləyək, deyək. Sağ ol, əzizim. Axışına buraxa geçsin mən. Bir gələn il görüşərik. Alınmır bizim görüşümüz. Təşəkkür edirik, bax, bu gözəl video üçün. Ürəyimiz, necə deyir, kədərlə doludur bu qarlı havanı gördükcə. Dolu, qar, yağış, sulu qar. Nə deyim, valla. Bir dənə də şəklimiz var. Fotomuz var. Onu da təqdim edim. Gəldi fotolar, buyurun. Bəli, bu fotonu niyə təqdim edir, əziz dostlar? Mən elə proqramın girişinə bir məqama toxunmuşdum ki, məktəblərdə də bəzi məktəblərə, təbii ki, məktəblər deyəndə biz bunu təhsil qurumunun təşkilatına deyil, valideynlər özləri düşünürlər ki, necə ki, qızları təbrik edirlər 8 martda, oğlanları da, oğlan uşaqlarında bir gün olmalıdır ki, həmin günə təbrik etsinlər və onlar nədənsə bu günü 9 may olaraq düşünürlər. Bəlkə də bu bir ənənə kimi qalıb Sovet dövründən bu günə qədər. Hərçənd Sovet dövründən az əvvəl Kübra qeyd eləmişdi, 23 fevralda idi bu gün. Nəysə 9 mayı seçiblər və tamaşaçımız qeyd edir ki, oğlanlara top və sevdikləri şokolad aldı, günü qeyd edir. Özə çox maraqlıdır, oğlan uşaqları nəyə görsə südlü şokolad sevirlər. Çox maraqlı. Bax, mən bunu dəfələrlə şahidə olmuşam. Oğlan uşaqları, bax, südlü şokolad sevirlər. Də ki, bilirsiniz necədir? Ola bilsin, günlə bağlı bir razılaşmayaq ki, 9 may olmasın, filan ayda olmasın, filan ayda olsun. Amma nə gözəl ki, bu valideynlər, bu analar, oğlanlar üçün belə bir bayram apavası yaradıblar. Bəli, çox vacibdir. Amma bir də məsələ var. Bugün axı məktəb günü deyil. Haçan dünən yəqin. Dünən təbrik edirlər. Dünən təbrik edirlər. Onu da nəzərə alıblar. Və növbəti mesaj səsləndirirəm, əziz dostlarımız. Çox paradoksal bir mesaj var. Saatlıdan Hikmət bəy yazıb bizə. Deyir ki, kişilərə gün təyin olunsa, belə çıxır ki, kişilər yalnız həmin gün kişi olur. Mən belə düşünmürəm, necə ki, həkimlər günü var. Onda qadınlar da ancaq bir gün qadın olur, elə deyil axı. Şairlər günü var, amma onlar həmişə də həkim olaraq qalırlar. Sadəcə bir günü bayram kimi qeyd eləmək. Məsələn, həmin gün heç bir kişi, məsələn, işə gedməsin. Bu arzu ola bilər, yuxu ola bilər, amma məsələn, belə bir... Kişini çörək almağa göndərməsinlər həmin gün. Bax, çox gözəl bir dostumuz var. Zaur bir gözəl mesaj yazıb, həqiqətən çox xoşuma gəldi. Ona görə də oxuyuram. Yazıb ki, kişi evə gedəndə ailəsinə nəsə ala bilirsə, həmin gün o kişinin bayramıdır, kişi bayramıdır. Və mən Zaurun timsalındır bütün kişilərimizə, bütün oğullarımıza, bütün qardaşlarımıza, atalarımıza, elə babalarımıza onu arzu edirəm ki, Allah o qədər sizə ruzu versin ki, hər gün ailənizin arzusunu həyata keçirə biləsiniz bu və ya digər şəkildə. Və təəssüflər olsun ki, bu belədir, qardaşlar. Deyir, kasıb oğlu heç anası da sevmir. Ona görə çalışmaq lazımdır ki, mübarizə aparmaq lazımdır, o məqsədə nail olmaq lazımdır. Bütün hallarda sizə bol ruzu və can sağlığı arzu edirəm. Demək, əziz dostlar, bizim daimi tamaşaçılarımızdan olan Qalib müəllim mesajları, Bastaranın Sidiyyət kəndindən. O deyir ki, bayramınız mübarək, əslində kişilər günü fevralın 23-ü idi əvvəllər. Elə qadınlar günü keçirilirsə, indi bu böyük bir bayramdır bizim üçün. Belə çıxırıcı kişilər günü ehtiyac görmür Qalib müəllim. Qadınlar kişilərin baş tacıdır, Allah qadınları, kişiləri qorusun. Bastaranın Sidiyyət kəndinə salam göndəri Qalib müəllimin timsalında. Sən nəyin fərqinə varmışam? Kişilər müəyyən yaşa çatandan sonra, 50-dən sonra, 60-da, çoxundan eşidirəm bu sözü, deyir ki, qadınlar baş tacımızdır. Amma cavan olanda onu demirlər.
Amma mən deyim ki sənə, Qalib müəllim, mən fotosuna baxdım sən danışa-danışa, elə də yaşlı deyil, cavan vaxtından artıq məsələdən agahdır. Neçə yaşı var görəsən? Düşünürəm ki, 40 olar maksimum, belə görünür. Yox, 40 olmaz. 40 yaşında kişi o sözü deməz. Mən yəni fotosuna baxıram Qalib müəllimin. Mən 40... Qalib müəllim, yaşınızı yazın. Biz bəli. Burada görürsünüz mübahisə eləyirik bu barədə. Yaşınızı hə. yazın, görək neçə yaşınız var. Daha bir fotomuz var. Efirdən bizə deyirlər. Bəli, gəlin baxaq. Hı-hı. Göy qurşağıdır. Bəli. Bu bizə, bəli, deyirlər ki, tamaşaçının ucardan yazıb və deyir ki, dünənki yağışdan sonra görünən göy qurşağıdır. Həmən deyir, çəkdim ki, sizə göndərim sabah. O, bu nə gözəl sevgidir, bu nə gözəl eşqdir. Ürəyiniz var olsun, gözünüz var olsun ki, görən kimi çəkib bizə göndərirsiniz. Sevirik sizi, minnətdarıq və ucara deyirik, sabahın xeyir olsun, ey bəli. Gözəl ucar. Davamınca da Qubaya salam göndərir. Qubanın Dağ Susay kəndinə xüsusən də, çünki oradan daimi tamaşaçımız bizə yazır ki, əvvəllər 23 fevralda Kişilər Bayramı günü kimi qeyd olunurdu. Biz də məktəbdə oğlanları, sinif yoldaşlarımızı təbrik edirdik. Onlar da 8 marta təbrik edirlər, amma indi belə bir günə ehtiyac var deyir tamaşaçımız. Ona görə hansı gün olacaq? Gün təyin etməliyik. Bəli, bəli. Yazın, hansı günü təyin edək, hansı ideyalarınız var, hansı fikirləriniz var. Gəlin özümüz üçün bir gün təyin edək. Və kim bilir, bəlkə də elə günlərin bir günü, məhz sizin təyin etdiyiniz günü ölkə səviyyəsində kişilər günü kimi qeyd etdilər. Bəli, Beyləqandan Ürfan yazır bizə mövzumuzla bağlı. O deyir ki, mütləq kişilər günü olmalıdır. Və biz qalib ölkəyik, çünki kişilərimiz Qarabağda can qoyublar, ona görə də mütləq bir günü kişilər günü olaraq Azərbaycanda qeyd eləməliyik deyir. Salam ATV-nin dəyərli əməkdaşları, mən sizi ucardan hər gün izləyirəm. Təşəkkür. Sabahınız xeyir olsun. Bir daha Mənim ucara salam göndərilsin timsalınızda. 5637 nömrəli abonent. Təəssüflər olsun ki, xalqımız köhnə Sovet vaxtından qalan bir çox bayramları qeyd edirlər. Amma mövzə gələndə kişinin günü o vaxt olur ki, ailəsi, ətrafı, xalqı yaxşı yaşasın. Onda məhz həmin günlər ardıcıl olaraq elə kişilər günü hesab olunur, deyir tamaşaçımız. Təşəkkür edirik. 7861 nömrəsindən mesajımız var, bunu da səsləndirin, fürsətdən istifadə edib. Mən Ağcabədinin Şahsevən kəndindən Ruslan müəlliməm, Seyazan. Bugün mənim ad günümdür və xoşbəxtəm ki, bütün Azərbaycan qeyd edir bu günü. Təbrik edirik. Əladır, təbrik edirik sizi. Ömrünüz uzun olsun. Qalib məlimdən cavab gəldi. Qalib müəllimin neçə yaşı var? Dinən. 48. Onda, dedim də, yəni 50-yə çatanda kişilər bu qənaətə gəlir. Amma siz 1-2 il tez bu qənaətə gəlmişsiniz. Deməli, nadirən olan, o deyir, təbiətdə nadirən rast gəlinən müdrik kişilərdənsiz. Qalib müəllimi təbrik edirik buna görə. 35-55 nömrəsindən olan mesajda isə qeyd olunur ki, məncə kişilər günü yox, atalar və ya valideynlər günü qeyd eləmək lazımdır. O da maraqlı təklifdir. O da maraqlı təklifdir, amma atalar günü var, dünyada qeyd olunur. Analar günü də var, dünyada qeyd olunur. Kişilər günü ümumiyyətlə dünyada qeyd olunmur, nəinki Azərbaycanda. Biz də o sualı vermişik ki, sizə hansı günü siz təklif edirsiniz? Sizcə niyə ümumiyyətlə dünyada kişilərin günü qeyd olunmur? Nə baş verir? Fikirləriniz nədir? Yazın, bir yerdə müzakirə edək. Salam, necəsiniz? Təşəkkür edirik, siz yaxşı olun. Siz biz izlədikcə, təbii ki, çox gözəl oluruq. 52-96 nömrəsindən gələn mesajda belə qeyd olunur. Allah kişilərin canlarını sağ eləsin, öz yoldaşına daxil olmaq şərtindən. Onlar özlərinin var olması bizim üçün elə hər gün bayram edir. Hər günüm kişilər günü hesab edirəm, 52-96 nömrəli abonent. Təşəkkür edirik, minnətdarıq sizə, amma yenə də siz bir gün təyin edin beyninizdə. Görək ki, o gün hansı gün ola bilər. Sərdar bəy, bir sözlə deyim ki, o vaxt məni 23 fevral günündə alıblar. Mən də kişilərdən sayılıram, deyir tamaşaçımız. Qubadan Həcər xanım da bunu davam olaraq yazıb. Həmin gün olub toyu yəqin ki. Nə güzel. 23 fevral günü. Deyib, gəlin, bayramı bayrama qataq. Bəli. Çox maraqlı bir mesajımız da var, bunu da səsləndirirəm. Birinci özü oxuyur, özü gülür, sonra bizə oxuyur. Qısa mesajdır, tamaşaçım, yəqin ki bu, bəli, Jalə xanımdan gəlib, deyir ki, fevralın 29-u eləyə kişilər gününü, 4-dən 1 olsa bəsləridir. Təşəkkür, yenə də sağ olun, heç olmamağındansa elə. Heç olmamaqdansa, 4-də bir dəfə olması yaxşıdır. Dostlar, istədim açığı sizə bu vədədə, yəni 8-ə qalır, istədim tıxacla bağlı xəbər verim, amma heç nə yoxdur. Gözləyək görək, hadisələr vaqi olandan sonra sizə məlumat verəcək. Ona görə də
Topu ötürürəm Sərdara. Buyur Sərdar. Mən topu götürürəm, saxlayıram və zərbə vurmadan əvvəl ötən gün topla möhtəşəm zərbələr vurmuş insanların oyunlarının olan nəticələri təqdim edirəm. Yəqin ki, bir çoxların artıq xəbəri var. Ötən gün elə bir maç keçirildi ki, futbol sevərlərin bəlkə vətəndaş evindən çıxıb harasa getmək üçün məcburdur. Ayqqabısını əlinə alıb suyun içi ilə hərəkət etsin. Kürdaxanı sakinləri niyə bu vəziyyətdə yaşamalıdır? Birinci siniflərə qeydiyyat zamanı valideynlər ciddi problemlə üzləşirlər. Qaynar xəttimizə gələn şikayətləri araşdırmışıq. Niyə kişilər günü qeyd olunmur? Valla kişidir də, on gününü qeyd eləsən, eləməsən, nə olasıdır? Qadınlar günü qeyd olsa, kişilər niyə olmasın ki? Amma çox maraqlıdır ki, məsələn, bu qəbirdən olan sualları verəndə, qadınlar bəzən qısqanclıqla qarşılayırlar məsələni ki, yox, elə qadınlar günü oldu, bəsdir, kişilərin gününü neynirik. Amma yenə deyirəm, bu xanımın, gülər üzlü xanımın o sözü deməsi həddindən artıq xoş gəldi, dedi, qadınların günü varsa. Elə bu dünya elə gülər üzlü xanımların hesabına fırlanır. Xanım, sizə görün, necə gözəl bir kompliment getdi səhərin bu vədəsində. İnanıram ki, bizi izləyirsiniz. Amma qadınların üzü heç də hər zaman gülmür. Durduq yerdə qəzaya düşən, başına iş gələn, başına bəla gələn qadınlar da var ki, mən məsələn belə xəbərləri işləndə çox kədərləndirəm, görəndə çox pis oluram ki, bir qadın heç kimlə işi yoxdur, öz yolu ilə gedir, öz həyatını yaşayır və artıq görürsünüz, xırdalanda 6 quduz it, bax belə qadına hücum ediblər. Görüntülər sosial şəbəkədə. Bəcək, buna heç infeksiyadır bu, bilək. Paylaşılır. Onu təzili maşına mindirib siyə aparmaq lazımdır. İğnə vırılmalıdır. Bizim istimiz o günlər istəyir. Qalanı deyəm, buranın bir gəlgəsən yox deyə, bu ağzın içində siyə. Bax, görürsünüz, bəzi heyvansevərlər deyəcəklər, siz heyvanlarla davrana bilmirsiniz. Nə bilim, neynirsiniz, amma o qadının heç kimlə işi yoxudur axı, yolu ilə gedirdi. Xırdalanda baş verib hadisə, 6 it hücum edib qadına. Və qadının, görürsünüz, baxın, biz onun üstünə müəyyən bir effekt vurmuşuq ki, efirdən görünməsin. Çünki uşaqlar var, hamilə qadınlar baxa bilər videoya, verilişə. Yəni, bütün bu məqamları nəzərə alaraq. Bəli. Amma faktlığında qalır ki, adam durduğu yerdən işə düşüb. İndi getdimi həkimə, getmədimi, quzuluq əleyhinə ona iynələr vuruldumu, vurulmadımı, bu barədə əfsuslar olsun ki, geniş məlumatımız yoxdur, amma faktlığında qalır. Bəli. Və biz yenə hər zaman olduğu kimi aidiyyatı qurumları səsləyirik, deyirik, qardaşlar, nə olar, xahiş edirik sizdən. Axı, bu insanlar yazıqdır, bu insanların heç bir günahı yoxdur ki, Xırdalanda yaşayırlar və yaxud Bakıda yaşayırlar və yaxud hansı bir regionda yaşayırlar. Bu itlərə bir əncam çəkmək lazımdır axı. Xahiş edirik, əncam çəkin bu itlərə. Sonra insanlar bir gün bezəcəklər, özləri başlayacaqlar əncam çəkməyə, onda daş atıb başınızı tutacaqsınız. Etməyin belə, üzü yaya gedir, uşaqlar daha çox həyətlərə, parklara çıxacaq, körpələr anaları ilə daha çox gəzintilərə çıxacaq. Bu itlərə bir əncam çəkin, yığışdırın ortadan, axı belə olmaz. Bəli. Təəssüf ki, itlər uşağa, qadına, kişiyə baxmır. Bəzən özlərindən çıxanda qarşılarına kim çıxsa da hücum edirlər. Bu adətən soyuq günlərdə daha çox qabağımıza çıxırdı. Niyəsə elə may ayında da yenə də belə bir hadisələ rastlaşdıq. Quduz itin təqvimi olur, Sərdar. Olmur əslində. Olmur axı. Quduz itin təqvimi olmur, qardaşlar. Bunun təqvimi yoxdur, bunun saati yoxdur, bunun günü yoxdur. Bu quduzdur. Hücum edəcək, parçalayacaq. Yenə deyirəm, hər dəfə biz bu barədə danışırıq. Qobu kompleksində, yaxınlığında baş verən faciə belə tez unuduldumu? Bu cür tez unutduq, biz o uşaq möcüzə nəticəsində sağ qaldı. İtlər parça tikeyləmişdilər körpəni. Olmaz axı belə. Olmasın belə günlər, qabağımızda bayram günləri olsun, daim əlamətdar günləri olsun, heç olmasa şad günlərimiz, fərdi şad günlərimiz olsun. Belə günlərin sayının artması, çox olması heç kimə ziyan vermir. Ona görə təklif eləmişik ki, Azərbaycanda kişilər günü qeyd olunmalıdırmı, ümumiyyətlə olmalıdır belə bir gün, necə düşünürsünüz, olmalıdırsa hansı günə təsadüf eləməlidir, hansı günün kişilər günü kimi qeyd olunmalını tövsiyə edirsinizsə, bunu bizə yazın və sağ olun ki, yazmışsınız. Tamaşaçımız, bir tamaşaçımız yazıb ki, bugün 27 sentyabr
sentyabr olmalıdır. İkinci Qarabağ müharibəsinin başlandığı gün. Daha bir tamaşaçımız qeyd edib ki, bu bizim daimi tamaşaçımız Rasim müəllimdir. Kürdəmirin Dəyirmalı kəndindən yazır bizə. Demək olar, hər gün yazır. Biz də hər gün sizə zövqlə təşəkkür edirik, Rasim müəllim. Demək, məncə kişilər günü Şuşanın azad olunduğu gün olsa yaxşı olar, deyir Rasim müəllim. Növbəti mesajımız gəlib 73-78 nömrəsindən. Tamaşaçımız deyir ki, Neftçalanın Kürlə dənizin qovuşduğu yerindən salamlayıram sizi. Kürlə dənizinə, elə bildim Kürlə Arazın su qovuşan kəndi var orada bir. Sabirabadın kəndi olmalı səhvlənməsi, amma burada Kürlə demək, Neftçalada Kürlə Xəzər qovuşur. Həmin kənddən salamlayır, biz də salamlayırıq həmin o Kürlə Xəzərin qovuşduğu salamı. Sizin timsalınızda 73-78 nömrəli abonent. Məncə kişilər hər gün əziyyət çəkdiyindən onların günü güzaranı yoxdur. Biz elə həm də bu məqamı nəzərə almışıq ki, çünki bir gün olsun da güzaran indi bunu mən... Yoxdur, çünki gün olsun. Bəli. Yoxdur. Adil Quzanlı yazır bizə. Bəli. Deyir, sabahınız xeyir. Sabahınız xeyir, Adil bəy. Hər gün sizin verilişə baxıram, mənə qalsa bayram daha çox xanımlara yaraşır. Sağ olun, Adil bəy, təşəkkür edirik sabah-sabah sizə. Kübranın adından da təşəkkür edirəm. Və komandamızda çalışıb bütün xanımların adından təşəkkür edirik. Bəli, bax, indi bir mesaj var, dostlar. Mən bunu oxumasam, ürəyim yanır. Oxusam deyəcəksiniz ki, artıq ikinci dəfə belə eləyirsən, niyə belə eləyirsən, qınaya bilərsiniz. Qoyun elə mən sevgiyə görə qınanım. Bir yaralı qardaşımız var İmşiridə. Bu, bizə tez-tez yazır, öz sevgisi ilə, nakam sevgisi ilə bağlı. Deyir ki, İmişlinin Qızılkənd kəndindən yazıram sizə. Buradan sevgilimə səslənirəm. İnşallah görərsən bu mesajı və gəl barışaq, xahiş edirəm barışaq. Barışıq tutarsın, deyilsin bu məsələ. Çünki mən oxumayanda ürəyim ağır, oxumaq məcburiyyətindəyəm. Bu mesajlar çox olmasın. Siz də adını yazın da, bəy, zəhmət olmasa, heç olmasa biraz tam hədəfə dəyilsin. Adının baş hərfini deyin ki, heç olmasa elə mesaj göndərsin Sərdar ki, xanım da eşitsin. Amma yaxşı deyil, məqsəd yönlü bəydir. Tutduğunu buraxmır. Deyir, gəl barışaq, gəl barışaq. Xeyirlisini deyirəm sizə. Bəzən bilirsiniz, biraz ağbirçəliyi eləyim də mən burada. Bəzən alınmayan işlərin özündə çox böyük xeyir var. Zaman keçəndən sonra deyirsən, nə yaxşı filan iş alınmadı. Ona görə də çox da kədərlənməyin, amma sevgi gözəl hissdir. Sevin və sevinin. Bəli, əziz dostlar, Şəmkirin, daha doğrusu Tovuzun yuxarı öyüsüzlük kəndindən Günel bizə yazıb və deyir, sizə qucaq dolusu salamlar göndərirəm. Ay, nə gözəl Günel. Günel xanım, təşəkkür edir. Biz də sizi salamlayırıq. Timsalınıza Tovuzun yuxarı öyüsüzlük kəndinin. Növbəti mesajımız gəlib bizə 6835 nömrəsindən. O deyir ki, mən sizə Şəmkirdən yazıram, kişilər günü noyabrın 8-i olsa yaxşı olar. Məncə, ən hələ ki, hədəfli, ən belə... Hədəflidir, düzdür. Həm də çox mesajlar arasında seçilən gün bu gündür. Demək, az əvvəl efirə verdiyimiz görüntülərlə bağlı tamaşaçımız yazıb bizə. Bəli. Deyir, xırdalanda itlər sürü halında gəzir. Uşaqlar qorxa-qorxa gedir məktəbə, amma baxan yoxdur. Kişilərin bayramı olmur, kişilər üçün hər gün bayram olmalıdır. Hər gün bayramı necə edək kişilər üçün? Necə eləyək? Nətər eləyək? O məsələ var. Bir tamaşaçımız da deyir ki, 73-23 nömrəli abonentdir bu. Hələ də yazır bizə nəsə. Yazıb, böyük bir mesaj və hələ də yazır. Davamı gəlir elə. Davamını da oxuyaram növbəti mərhələdə. Deyir ki, kişi... Necəsiz? Kişi çünki elə həmişə kişidir, ona görə də bayramı qeyd olunmur. Bir də ki, artıq xanımlar da kişi kimi hərəkət edirlər, ona görə elə bayramları onlara həsr eləyək deyir. Təşəkkür edirəm, minnətdaram. Nəsə belə mesajlar da gəlir mesajlarımızın arasında. Çox gözəl mesajdır. Kişi özü deyir ki, lazım deyil. Çox, çox əslində maraqlı bir məqama toxundu bizim tamaşaçımız. Haqlısız. Artıq qadınlar da həyatın çox böyük bir yükünü öz üstlərinə götürüblər. Aparıblar və mən bəzən baxıram, görürəm ki, o gözəl bir söz vardı, deyirdilər, hər bir kişi həyatında ev tikməlidir, oğul böyütməlidir və ağac əkməlidir. Yəni, bu kişi kodeksi idi, əsrlər boyu formalaşan bir kodeksdir. Amma indi biz çox zaman nə görürük? O evi də qadın tikir, oğlu da qadın böyüdür, boya başa çatdırır, hələ üstəlik ağaclar dəkir. Ona görə haqlısız, bəli, artıq öhdəliklər xeyli parçalanıb bu iki cins arasında. Ona görə də görək başımıza sonra nə gələcək.
Bəli, əziz dostlar, elə bir görüntünü efirə verdi, görürsün, neçə nəfər eyni məsələnin bağlı yazır bizə, mövzumuzla birbaşa bağlı olmasa da, bəli, Xırdalandakı hadisədən sonra demək olar ki, yaxşı mənada hamının dərdi yadına düşür. Demək, Gəncədən Yaşar yazır bizə, Yaşar deyir ki, sujetə baxdım, dəhşətə gəldim, Gəncəni itlər başına götürüb, gecə evdən bayra çıxmağa qorxuruq, neçə dəfə icra hakimiyyətinə zəng vurub deyirik, bəs buna bir çarə qılın, növbətçi qız gəlin ərizə ilə müraciət edin, deyib şablon cümlə ilə bizi yola verir, nə deyək, neyniyək deyir. Gedin ərizə yazın, bax, tam səmmi deyirəm, gedin ərizəni yazın, ərizənin fotosunu da çəkin, mən sizə tam səmmi deyirəm, fotosunu çəkin, təqdim edin, üstündən orada 14 iş günü ərzində ya sizə məktub formasında cavab verməlidirlər, istənilən formada geri dönüş olacaq, o geri dönüşün də şəklini çəkin, göndərin bizə. Bax, mən sizə söz verirəm ki, ATV kanalı olaraq, Xəbərin olsun komandası olaraq o ərzəni, yəni icra hakimiyyətinə, Gəncə icra hakimiyyətinə təqdim olunan ərzəni də, onun geri dönüşünü də verəcək efirdə. Sonra da sual edəcək. Bax, efir vasitəsilə deyəcək, əziz və hörmətli Gəncə icra hakimiyyəti, gözəl insanlar, məsələ nə yerdə qaldı? Yazın, siz mütləq yazın. Bəli, doğrudur və daha bir itlərlə bağlı mesaj aldıq. Yəni, anidən görürsün, bir neçə dəqiqə ərzində baş verən hadisədir. Bax, belədir, dayanmadan eyni qəbildən mesajlar gəlir. Bax, belədir, məsələ budur. Demək ki, ciddi problemdir də bu ölkədə. Təbii ki. Gəncədən mesaj gəldi, Binəqədidən gəldi, Xırdalandan gəldi. Binəqədidən yazırlar bizə ki, itlər dəhşətli dərəcədə çoxalıb. Bir neçə gün bundan qabaq 4-5 dənə it bir iti parça-parça eləmişdilər. Nə, gözəl. Özünə belə illərsə görün, indi insanlar yeniyirlər. İndi bir orada uşaq ola bir yaşlı nənə ilə. Necə olacaq? Yəni, bilirsiniz, hər dəfə biz bunu danışırıq, hər dəfə biz bunu deyirik. Faciələr artıq kifayət qədər yaşanıb axı. Yenə də biz əgər cəmiyyət olaraq, qurum olaraq ayılmırıqsa, bir həyəcan təbliz çalmırıqsa, nə olmalıdır, qardaşlar? Bundan sonra daha nə baş verməlidir ki, siz bir toparlanasınız, deyəsiniz ki, bu itlərlə bağlı bir hərəkətə keçək. Bəli, mesajlarımız gəlib bizə mövzumuzdan bağlı. Tamaşaçımız deyir ki, sizi saatlıdan salamlayıram. Məncə, kişilər bayramı kimi yox, kişilər günü olaraq 8 noyabr hesab olunmalıdır. Bəli, biz deyirik, kişilər gününün təyinatla bağlı danışırıq. Əslində, birbaşa o günün kişilər günü olması da vacib deyilir. Yenə də 23 fevral belə kişilər günü deyildi təqvimdə. Silahlı qüvvələrin yarandığı günü sadəcə həmin gün kişiləri təbrik edirdilər. Biz də Azərbaycanda hansısa bir önəmli tarixi məhz kişiləri təbrik edə bilərik. Məncə də lazımdır. Çünki həqiqətən də dostlar, bir məqam var idi 44 günlük müharibə dövründə. Mən öz ətrafımdan danışacağım. Yəqin ki, sizin ətrafınızda da belə hadisələr bol oldu. Nə qədər kişilərimiz, demək olar ki, 99% yəni yaşı çatanlardan gedir də söhbət. Səfərbərliyə qoşuldular və yaxud müraciət etdilər ki, onları da əskər aparsınlar ki, çox həlledici bir döyüşdür Azərbaycanın tarixində, onlar da iştirak etsinlər. Kimisə apardılar, kimisə aparmadılar, aparılmayan insanlar da mübarizə apardılar. Buradan lazım olan sovqatları yığdılar, göndərdilər əskərlərə. Düzdür, Azərbaycan ordusunun heç nə ehtiyacı yoxdur, amma bu bir mənəvi borcudur. Yadınıza gəlir, qadınlar qazan-qazan yeməklər pişirirdilər, qazan-qazan ev yeməkləri pişirirdilər ki, aparın bizim əskərlərə ev yeməyi yesinlər. Cavan qız gəlinlərimiz, cehizlik yorğan döşəklərini vermişdilər əskərləri ki, siz orada soyuqda, torpağın üstündə yatırsınız. Qurbandır sizə bizim bu cehizlik, atlas, ipək üzrü yorğan döşək. Yadınıza gəlirmi o fotolar, yadınıza gəlirmi o kadrlar? Və yaxud bir ana, heç vaxt unutmaram mən onu. Oğlu demişdi ki, mən danışıram kövrəyim, katlet çörək istəyirəm. Yadında o hadisə. Bütün məhəllənin gözəl anaları yığışmışdım. Nə bilim, 100 nənəmi, 150 dənəmi katletlər pişirmişdilər, çörək arası qoyub əskər balılara yollamışdılar. Və mən deyirəm, bəli, bizim kişilərimiz, bizim oğullarımız ən gözəl bayrama layiqdirlər və bu günü gəlin müəyyən edək ki, təbrik edək kişilərimizi. Təşəkkür edirəm Kübra, bu gözəl monoloqa görə. Və gələn mesajlardan biri deyilə təxminən bu istiqamətdədir. Qanunlarda belə hüquqlar bərabər göstərilsə də, qadınlara saygı daha yüksəkdir ölkəmizdə. Bəlkə bu bizim mentalitetdən, qadına verilən dəyərdən irəli gəlir. Kişilərə gəlincə isə 23 fevralı qeyd edirdilər SSR zamanı. Əslində bu da Sovet Hərbi Dəniz və Donanmasının yarandığı günüdür. Mən buna qarşıyam. Və qadın incəlik, gözəlik simvoldur. Onlara
ayrıca gün təyin edilib. Bu normaldır. Çox belə yazın, indi axırda gələn cümləyə də bir fikir verərsiniz. Aha. Biz kişilərə gəlincə, bizlərə xüsusi gün təyin edilsə, inanın o günü qanımızı daha çox qaraldacaq qadınlar, salamatı budur olmasın. Niyə? Deyir. Niyə elə düşünürsünüz? Məncə əksinə kollektiv təbrik eləyər kişiləri. Bir xanımlar da şirniyatalar gətirər iş yerlərinə. Yəni biz əgər cəmiyyətdən danışırıqsa, evdə deyəcəklər ki, ata, sən bugün heç nə eləmə. Bax, uzan divanda, bu da televizorun pultu. Bugün biz sənə qulluq eləyəcəyik. O filmlərdə olur ki, bu. Ya, qoy olsun da, nə olar, ildə bir dəfə kişilər üçün də olsun da. Yazıq, doğrudan da. Qoy olsun Peyman bəy işin çəmini tapıb. Kübra, Peyman bəy deyir ki, bizə 46-86 nömrəsindən qadınların üzü güldüyü hər gün bizə bayramdır. Bunu bu tezisi Zaur qardaşımız da yazmışdı bayaq. Xoşum gəldi. Aha. Dedi ki, əgər biz ailəmiz üçün onu edə biliriksə, qadınımız, övladımızın, anamızın, bacımızın üzü gülürsə, demək ki, bayramdır. Və Qusarın bir maraqlı kəndi var, adı Balaqusardır. Balaqusar, nə qəşəng. Eşitməmişdinsə, bunu yox, yaz o gözəl kənddən istəyəsindən. Demək, məndə yekə xana favoritimdir. İndi də Balaqusar, qeyd etdik. Ölkənin ən səmimi aparıcıları, mən Qusarın Balaqusar kəndinə yazıram sizə. Təşəkkür edirəm müraciətə xitaba görə, əziz dost. Daimi tamaşaçınızam, hər səhər tezdən durub sizə baxıram. Mən iki veteran anasıyam, oğlumun biri qazidir, mövzə gəldiyi isə 8 noyabrın kişilər günü olmasını istərəm. Var olsun vətənpərvər kişilər. Təşəkkür edirik sizə, əziz xanım, əziz anamız, var olun. Bəli dostlar, bugün qeyriş günüdür, bayram günüdür. Ümumiyyətlə, faşizm üzərində qələbə bütün dünyada qeyd olunur, elə də həmçinin Azərbaycanda da. Amma mövzumuz çox maraqlıdır, mesajlarınızı alırıq və bir daha elan edirəm mövzunu ki, sizcə Azərbaycanda kişilər gününü qeyd etməli olsaq, hansı tarixə yazaq bunu, hansı günü bunun üçün seçək? Amma keçirik xəbərləri. Deməli, nə baş verib? Ermənistan baş naziri Nikol Paşinyan və Rusiya prezidenti Vladimir Putin arasında baş tutmuş görüşdə Rusiya sərhədçilərinin Ermənistanın paytaxtı İrəvandakı Zvartnot hava limanını, eyni zamanda bu ölkəni Sünik, Vayotzor, Geqarkunik, Ararat, Tavuşdakı məntəqələri tərk etməsi razılaşdırılıb. Ermənistanın baş naziri Nikol Paşinyanla Rusiya prezidenti Vladimir Putin arasında danışıqlar bitib. Sitat, daha əvvəl bildirdiyimiz kimi Rusiya sərhədçilərinin sadalanan ərazilərdən çıxmazı ilə barədə razılıq əldə olunmuşdu. Bundan sonra Rusiya sərhədçiləri və hərbçiləri 44 günlük müharibədən sonra şifahi razılaşma əsasında yerləşdikləri Sunik, Vayots, Duzor, Geqartunik, Ararak, Tavuşdakı məntəqələri tərk edəcəklər deyə məlumatda qeyd olunub. Xatırladaq ki, aprelin 20-sində Ermənistan lideri Nikol Paşinyan Rusiya sərhədçilərinin Tavuşdakı postları tərk edəcəklərini bildirmişdi. Eyni zamanda bu bəyanatdan bir ay öncə hökumət başçısı Rusiya sərhədçilərinin bu ilin avqustunda sözü gedən hava limanından çıxacaqlarını da açıqlamışdı. Bəli, əziz tamaşaçılarımız, bugün faşizm üzərində qələbə günüdür, amma təəssüf ki, dünyada bəzən ilə faşist qərarlar verilməkdə davam edir. Hansı ki, bir neçə gün əvvəl biz xəbər verdik sizə, dünyanın bir sıra ölkələrində qəzada həlak olan insanlara belə deyə, mənəvi yardım məqsədindən aksiyalar keçirir, tələbələr buna qarşı olduğunu bildirirlər. Belə bir qəribə qərar verilib, Konqresin Nümayəndələr Palatasının Respublikaçı Partiyasından olan üzvləri tələbə kampında qanunu pozmuş şəxslərin qəzza zolağına göndərilməsi nəzərdə tutan qanun layihəsi irəli sürüblər. Bilmirəm nə dərəcədə bu qanun layihəsi adına qanun sözü yaraşır bu layihəyə. Qanun layihəsi mayın 8-də Tennessee ştatından respublikaçı Andy Oglasla kongresmenlər Randy Weber və Jeff Duncan tərəfindən ölkə daxilində tələbə düşərgələrinə davam edən İsrail əleyhinə nümayişlərə cavab olaraq təqdim olunub. Məhkumlar İsrailin hərbi əməliyyatlar keçirdiyi qəza zolağında azı 6 ay ictimai xidmət göstərməyə məcbur olacaqlar. Əgər siz terror təşkilatını dəstəkləyirsinizsə və düşərgələrdə qanunsuz fəaliyyətlərlə məşğul olursunuzsa,
öz əlacınıza baxmalısınız. Əminəm ki, bu Həmas tərəfdarları bir gündə dözə bilməzlər. Ancaq gəlin onlara bu fürsəti verək deyə Randy Weber belə vurğulayıb. Bununla belə Fox News qanun layihəsinin təsdiqlənməyəcəyini güman edir. Sənəd nümayəndələr palatasından keçsə belə Senat yəqin ki, onu rədd edəcək deyilir. Və məsələ budur ki, burada İsrailə qarşı aksiya kimi göstərilir. Amma əslində o aksiyaların 90% müharibəyə qarşı aksiyalardır və orada həlak olan uşaqlara və dinç, günahsız, mülki insanların ölümünə qarşı olan aksiyalardır ki, bunu kontekstdən çıxarmış kimi göründü bu xəbərdə. Kontekstdən çıxarılmayan bir xəbər var. Kifayət qədər maraqlı bir məqamdır. Nəyə görəsə mən bu xəbərlə rastlaşanda deyir, dovşana qaç, tazəyə tut demək məqsədini güdür. Təbii ki, bu xəbər. Amma tam səmimi deyirəm, kontekstdən çıxarılmayıb xəbər. Belə ki, İsrail hərbiçiləri Qəzzanın cənubundakı Rəfah şəhərində əməliyyatı başlayarsa, Amerika Birləşmiş Ştatları İsrailə silah tədarükünə son qoyacaq. Bu barədə Amerika Birləşmiş Ştatlarının prezidenti Joseph Biden CNN-ə müsahibəsində söyləyib. Açıq şəkildə bildirdim ki, əgər onlar Rəfaha girsələr ki, hələ Rəfaha girməyiblər, əgər Rəfaha girsələr, silah tədarükü etməyəcəm deyib. Hava hücumundan müdafiə kontekstindən danışan dövlət başçısı dəmir qübbə baxımından İsrailin təhlükəsizliyini təmin etməyə davam edəcəklərini vurgulasa da, silah və artilleriya mərmisi verməyəcəklərini diqqətə çatdırıb. Bununla belə Bidenın fikrincə, İsrail sözü gedən münaqişədə qırmızı xətti keçməyib və Rəfahda əməliyyata başlamayıb. Təəssüf ki, belə bahar səhərində sizə daha bir müharibə və müharibə qoxulu xəbər vermək məcburiyyətindəyik. Rusiyanın Krasnodar diyarının Yurovka kəndində neft anbarına dron hücumu olub. Daha əvvəl sosial şəbəkədə yayılmış məlumatı regionun operativ qərargahı təsdiqləyib. Ukrayna dronları Anapa yaxınlığındakı Yurovkanın neft bazasına hücum edib. Təxminən 6 pua boğucu vasitə ilə zərərsizləşdirilib, lakin bir neçəsi neft bazasının ərazisinə düşüb. Nəticədə yanğın başlayıb və bir neçə rezervuar zədələnib. Bildirilir ki, yanğının söndürülməsində 62 insan və 20 texnika iştirak edir. Anapa meri Vasili Şvets olay yerindədir. Daha bir xəbər var və həqiqətən də dəhşətli hadisədir. Niyə deyəcəksiniz dəhşətli hadisədir? Çünki bu hadisədə insanın daxilinin ortaya çıxması var. Və sən bu xəbəri oxuyursan, görürsən və deyirsən, insanın içində nə boyda bir vəhşi heyvan yata bilər. Diqqət xəbərə. Türkiyənin Antalya şəhərində dəhşətli hadisə baş verib. Şəhərin Kaş rayonunun Kınıq məhəlləsində iki qonşu arasında itin öldürülməsi üstündə mübahisə yaranıb. Orxan adlı sakin itini öldürdüyü Şaban ilə mübahisə etməyə başlayıb və daha sonra bu mübahisə davaya çevrilib. Bu zaman Şaban Orxanı kəndirlə maşının arxasına bağlayıb və məhəllədə sürüklüyüb. Yəni, bu hansı vəhşilikdir, bu hansı terrordur? Baş verən hadisələri qonşular lentə alıblar, kameraya çəkiblər. Hadisə yerinə gələn jandarmlar Şabanı polis bölməsinə aparıblar, Orxan isə xəstəxanaya yerləşdirilib. Çox dəhşət. Türkiyədən daha bir xəbərimiz var. Bu xəbər də çox da faciəli deyil, amma qəribə bir xəbərdir. 112 təcili zəng mərkəzinə edilən qəribə bir müraciətdən söhbət gedir, əziz dostlar. Belə ki, bir nəfər zəng edərək eşq odunda yanıram mesajı verib təcili yardıma. Yanğın söndürən göndərir, daha doğrusu yanğın söndürmə xidmətinə zəng olunur. Yanğın söndürən demək bildirib bu barədə. Xidmət qeyd edib ki, polis səhiyyə, jandarma xilas etmə və AFAD bölmələri ilə koordinasiyalı şəkildə çalışan zəng mərkəzi təcili yardım qruplarının ən qısa müddətdə hadisə yerində olmasını təmin etməyə çalışır. Yəni, zarafat bir qurum deyil, zarafat yeri deyil, çünki ora zəng gələn kimi 5-6 quruma eyni anda məlumat verilir və yüzlərlə, onlarla insan səfərbər olurlar, onlar yerindən qalxırlar, paltarlarını geyinirlər, bəlkə də geyinib hazır gözlülər, fərq elənməz, amma istənilən halda narahat edir insanları və qeyd olunur ki, 3 il ərzində Ədirnədən edilən çağırışların 58,4% hadisə hesab olunmuyor. Təsəvvür edirsiniz, böyük. Yarısından çoxu. Bəli, hadisə hesab olunmuyor. Yarısından çoxu. Vətəndaş evindən çıxıb harasa getmək üçün məcburdur. Ayqqabısını əlinə alıb suyun içi ilə hərəkət etsin. Kürdaxanı sakinləri niyə bu vəziyyətdə yaşamalıdır? Birinci siniflərə qeydiyyat zamanı valideynlər ciddi problemlə üzləşirlər. Qaynar xəttimizə gələn şikayətləri araşdırmışıq.
niyə kişilər günü qeyd olunmur? Valla kişidir də, hangi gününü qeyd eləsən, eləməsən, nə olasıdır? Qadınlar günü qeyd olsa, kişilər niyə olmasın ki? Bəli dostlar, xəbərləri diqqətinizə çatdırdıq və bildiniz ki, dünyada və ölkədə nə baş verir. Mövzumuz çox maraqlı mövzudur. Yazın bizə görək ki, Azərbaycanda kişilərin gününü qeyd etməli olsa, hansı günü seçərdik? Gəlin bir özümüz arasında səs verək. Qeyd edim ki, ümumiyyətlə, dünyada kişilərin günü qeyd olunmur. Qadınların günü 8 martda qeyd olunduğu halda kişiləri bu diqqətdən kənarda saxlamışıq. Fikirlərinizi, mesajlarınızı, foto və videolarınızı da göndərə bilərsiniz. Yazın görək. Bəli, əziz dostlar, elə biz kişilər gündən danışanlar dəfələrlə mövzu Qarabağa gəlib çatdı. İnsanlar təklif edir ki, elə Şuşanın işğaldan azad olunduğu gün və zəfər günümüz kişilər günü kimi də qeyd oluna bilər. Bugün kişiləri təbrik edə bilərik. Doğrudan da kişilərimiz, elə qadınlarımız da arxa cəbhədən az əvvəl Kübra qeyd elədi bunu dəstək verilməsi şərti ilə. Çünki müharibə təkcə ön cəbhədən ibarət deyil. Bəlkə də bəzən daha böyük rolu arxa cəbhə oynayır və xüsusən də azərbaycanlılar hər bir əsgərə çevrildilər və Qarabağı qısa müddətdə azad etdi. Hazırda Qarabağın səmalarında da, hazırda Qarabağın hər bir nöqtəsində də möhtəşəm bir atmosfer var və doğrudan da həmin torpaqlar gözəl bir infrastruktur dəyişikliyinə uğruyur sözün yaxşı mənasında və xəbərimiz Kəlbəcərdəndir, Kəlbəcərin baş planındandır, belə ki, artıq 2026-cı ilədə 1500-dən çox Kəlbəcərlinin 30 illik vətən həsrətinə son qoyulacaq. Bu məlumat Kəlbəcərin tərtib edilən baş planında göstərilib. Kəlbəcər şəhərinin işğal dövründən əvvəlki vəziyyəti və ərazinin reliefi, tarix, memarlıq ənənələri nəzərə alınmaqla təsdiqlənmiş 2040-cı ilədə inkişafına dair baş plan əsasən sakinlərin rahat yaşayışını təmin etmək üçün bütün infrastruktur qurulacaq, başqa nələr olacaq, hansı şərait yaradılacaq, bölgə müxbirimiz Mədinə Nik Nəcat Kəlbəcərdən xəbər verir. Baxaq. Kəlbəcər şəhərinin baş planı bölgənin təbii gözəlliyini özündə ehtiva edir. Şəhərin şimal-şərq istiqamətindəki əsas girişindən başlayaraq, cənub-qərb istiqamətində uzanan baş küçəsi planlaşdırma strukturunun əsasını təşkil edir. Küçənin başlanğıc nöqtəsində şəhərin sənaye və istehsalat zonası, orta hissəsində şəhər mərkəzi, bitiş nöqtəsində isə turizm və sosial xidmət obyektləri olacaq. Şəhərin işğala qədərki son baş planında ərazisi 130 hektar, əhalisinin sayı isə 7500 nəfər təşkil edib. 2040-cı ilədə inkişaf konsepsiyasına uyğun olaraq əhali sayı 2 dəfədən çox artacaq. Şəhərin mərkəzi orta mərtəbəli çoxmənzilli və inzibati binalardan ibarət olacaq. Ətrafda isə fərdi yaşayış evlərinin tikintisi aparılacaq. Artıq şəhərin mərkəzində yaşayış binalarının tikinti işləri aparılır. Kəlbəcər şəhərinin mərkəzində 4 mərtəbəli 6 yaşayış binasının demək olar ki, tikinti işləri tam başa çatdı. Onu da qeyd edim ki, hər bina 3 blokdan və 2-3-4 otaqlı mənzildən ibarət olacaq. Şəhərdə mövcud olan əsas küçə Kəlbəcərin belə şəhərin oxunu təşkil edir, mərkəzi oxunu və məhz bu ox ətrafında şəhərin inkişafı başlanır. Hal-hazırda inşası davam etdirilən birinci yaşayış məhəlləsi də məhz bu mərkəzi küçənin düz bilavasitə yaxınlığında yerləşir. Qeyd edim ki, həmin yaşayış məhəlləsinə artıq bu il 200 ailənin köçü planlaşdırılır. Baş plana uyğun olaraq şəhərin yol infrastrukturu da müasir standartlar tətbiq edilməklə qurulacaq. Əhali uzunluğu 27 kilometrdən artıq olan avtomobil, 22 kilometr olan velosiped yollarından rahat şəkildə istifadə edə biləcək. Yeni prospekt və parklar salınacaq. Şimdi bu şəhərin bir baş planı var. Baş planı da gerçekten yani çok böyle şehircilik planına uygun bir şekilde çok düzenli tertipli yollar çok geniş. 30 metrelik yollar, ortasından tramvay hatları, yürüme yolları çok geniş. Yeşil alanlar, velosiped yolları. Yani bütün komünikasyon, su, rabite, kanalizasyon, ondan sonra elektrik, gaz, bütün hatlar yer altında ve yürüme yollarında olacak. Bu da şehrin yollarına ayrı bir güzellik katacak. Daha pürüzsüz bir zeminde maşınlar hareket edecek. Kəlbəcər rayonunun baş planına uygun olarak burada 4 məktəb, 4 uşaq bağçası, 2 xəstəxana, 1 reabilitasiya mərkəzi, işğal və zəfər muzeyləri, mehmanxanalar, ictimai iyayişə obyektləri və idman meydançalarının tikilməsi planlaşdırılır. Prezident İlham Əliyevin Qarabağ və Şərqi Zəngəzurun yaşıl enerji zonasına çevrilməsi ilə bağlı tapşırığına uyğun olaraq, şəhərin enerji təminatı bərpa olunan enerji potensialından istifadə edilməklə həyata keçiriləcək. Əhalinin içməli su təminatı isə
Ağçayın su mənbələri hesabına ödəniləcək. Qeyd edək ki, 2026-cı ilə dək 1500-dən çox kəlbəcərli ailənin öz doğma yurduna köçürülməsi planlaşdırılır. Beləliklə, Kəlbəcər nəinki Azərbaycanın, dünyanın ən gözəl məkanlarından birinə çevriləcək. Mədinə Nicat, Rüfət Bayramov, Kəlbəcər. İnanırsan, bu sujetlərə baxanda, bu xəbərlərə baxanda ən sevdiyim məqam bilirsən nədir? Həmin ərazinin səmasında dalğalanan üç rəngli bayrağımız. Möhtəşəm görünür bəni. Həqiqətən də. İllər boyu biz bunu hər gün gözləyirdik ki, bax o ərazilərdə günlərin bir günü Azərbaycanın üç rəngli bayrağı dalğalanacaq. Nə gözəl ki, bugünü görürük. Yeri gəlmişkən, əslində biz bugün çox maraqlıdır. Biz də fokuslanmışıq 44 günlük zəfər tariximizə, 44 günlük müharibə tariximizə. Çünki yadınızdadırsa, maraqlı hadisələr baş verirdi və bu hadisəni necə əldə edirdik? Məsələn, hardan bilirdik ki, övladımız sağ-salamatdır, bu böyük döyüşü də bitirdilər. Ən azı o düyməli ekranı balaca olan telefonlarla uşaqlar evə zəng edib deyirlər ki, ana narahat olma, ata narahat olma. Şifrəli danışırdılar, məlumat verirdilər ki, yadında hər şey yaşayır. Mı? Bax, ondan gözəl biz nələri yaşaya bilərdik. Özə hamımızın ətrafında axı döyüşdə olan o həqiqətən də qaynar döyüşlərdə iştirak edən əzizlərimiz var idi. Bəli. Hamımız oturub gözləyirdik ki, görəsən filan kəsdən nə xəbər var və zəng gəlirdi. Anası, çox zamanda analara zəng edirlər. Ana, narahat olma. Deyir, ay bala, o nə səsdir orada? Ay ana, təlim keçirik, narahat olma. Torpaqları azad edə-edə gedirlər, amma deyir, ay ana, narahat olma, hər şey yaxşıdır, təlimdir, təlim dəyik. Təbii ki, bax, görürsünüz, ön cəbhədə vuruşanlar var, arxa cəbhədə vuruşanlar var. Rabitəni təmin edən insanlar var. Rabitənin dayanmadan işləməsini təmin edən şirkətlər var ki, həqiqətən 44 günlük müharibədə biz gördük ki, rabitə nə dərəcədə vacib bir şeymiş. Bəli. Bax, anayla, övladla, atayla olan bu, o bir kəlmə sözün həsrəti ilə yaşayan insanlar üçün nə boyda iş görmüşdür. Bunlardan bir dərə Azərseldir də bunu deməliyik, bunu Bəli. Etiraf eləməliyik ki, bax bu telekommunikasiya şirkəti Azərbaycanda lider olan şirkət Azərsel bu işi həqiqətən 44 günlük müharibə ərzində alnı açıq üzağda elədi, o əlaqələri qurdu və şad xəbərləri biz uşaqlar vasitəsilə alırdıq və yeri gəlmişkən Azərsel şirkəti 2023-cü il üzrə ISG hesabatını təqdim edib. Deyəcəksiniz ki, bu nə hesabatdır belə, dostlar? Bunu mütləq şəkildə qeyd etməli ki, dünyanın aparıcı şirkətləri, holdingləri hər il ictimaiyyətə, cəmiyyətə bu qəbildən olan hesabatı verirlər ki, baxın, biz bu bir il ərzində fəaliyyətimiz dövründə ətraf mühitə, sosial öhdəlikləri hərəkətimizdə və s. kimi sahələrdə bu işləri görmüşük. Yəni, bizim işimiz ancaq rabitə ilə bitmir. Bizim digər sosial öhdəliklərimiz də var ki, onu da həyata keçirmişik və bunu cəmiyyətə, ictimaiyyətə göstəririk və təhvili veririk. Gəlin, baxaq görək, Azərsel 2023-cü ildə hansı bu qəbildən olan uğurlara imza atıb. Azərsel media nümayəndələri və tərəfdaşlar üçün davamlı bağlantı üçün dayanıqlı inkişaf ili ESG hesabatının təqdimatı adlı tədbir keçirib. Tədbirdə şirkətin dayanıqlılıq hesabatı ictimaiyyətə açıqlanıb. Şirkətin hüquq, etika və compliance üzrə baş direktoru Şirin Əliyeva bildirdi ki, hesabat şirkətin ətraf mühit, sosial və idarəetmə sahələrində fəaliyyətini əks etdirir. ESG hesabatı 3 istiqamət üzrə Azərselin məsuliyyət dairəsini əhatə edir. O cümlədən ətraf mühit, sosial inkişaf və korporativ idarəetmə və bu istiqamətlər üzrə təşkilat tərəfindən götürdüyü məsuliyyəti və icra olunan öhdəlikləri hansı üsullarla, hansı tədbirlər planlayır ilə həyata keçirilməsi haqqında məlumatı təqdim edir. Azərsel ətraf mühitin qorunması üçün fəaliyyətində də müəyyən dəyişikliklər etməyi planlayır. Bu istiqamətdə bizim üçün ən önəmlisi odur ki, karbon izini azaldaq və enerjini səmərəli və effektiv idarə edək. Həmçinin Azərsel bizim radio baza stansiyaları üzrə batareyalardan da kütləvi miqdarda istifadə edir və bu istiqamətdə də biz batareyaların ikinci emalı
emalına dair müvafiq tədbirlər görürük və əlbəttə suyun emalı, suyun emalı bütün Azərbaycan üçün çox önəmli bir məsələdir və biz suyun ikinci emalını təmin edərək bütün Azərselin kar parkına, avtoparkına məhsus olan avtomobilləri ikinci emal olan suyla təmizləyirik. Bəs şirkət ESG hesabatı üzrə hansı işləri davam etdirir? Sosial inkişafda da həmişə olduğu kimi gənc nəsilə istedadların idarə olmasına və işə cəlb olmasına dəstək təmin etmək, imkanlar yaratmaq, həmçinin fərqli idman sahəsində layihələrimizi, idmana dəstək sahədə layihələrimizi həyata keçiririk. Bakı Marafonu, Cüdo Federasiyası ilə birgə kampaniyalarımız və korporativ idarə etmə sahəsində məhz dayanıqlı hesabatın dərc olunması bizim üçün çox önəmlidir. Azərsel ekoloji, sosial və idarə etmə sahələrinin ölkədə beynəlxalq səviyyədə inkişafına töhfə verir. Korporativ mühitdə şəffaflıq və hesabatlılığı təbliğ edir. Bəxtiyar Məcidli, Əkbər Əlizadə. Vətəndaş evindən çıxıb harasa getmək üçün məcburdur. Ayaqqabısını əlinə alıb suyun içi ilə hərəkət etsin. Kürdaxanı sakinləri niyə bu vəziyyətdə yaşamalıdır? Birinci siniflərə qeydiyyat zamanı valideynlər ciddi problemlə üzləşirlər. Qaynar xəttimizə gələn şikayətləri araşdırmışıq. Niyə kişilər günü qeyd olunmur? Valla kişidir də, on gününü qeyd eləsən, eləməsən, nə olasıdır? Qadınlar günü qeyd olsa, kişilər niyə olmasın ki? Sabahınız bir daha xeyir olsun. Mən əminəm ki, bu qeyri iş günündən kimsə bunu bayram kimi qeyd edir, kimsə qeyd etmir, hər kəsin şəxsi işidir. Amma təqvimdə qırmızı rəqəmlə yazılıb və demək ki, qeyri iş günüdür. Və mən çox inanıram ki, hazırda siz ailənizlə birlikdə, doğmalarınızla birlikdə səhər yeməyi yiyirsiniz, bizi izləyirsiniz. Və mən hər səhər bunu deyirəm ki, bax, süfrəniz həmişə, bax, elə ruzu bərəkətli olsun, eviniz, ocağınız isti olsun, pürrəngi isti çay, heç zaman süfrənizdən əski olmasın. Necə ki, bizim yaxın dostumuz və baş sponsorumuz Final Çay var. 30 ildir ki, həyatımızda olan Final Çay öz keyfiyyətini qorumaqla bir klassikaya çevrilmiş və ölkəmizin bütün bölgələrində sevilərək içilməkdədir. İllərdir dəyişməyən keyfiyyəti və dadı ilə Final Çay doğrudan da klassik olmağa layiqdir. İllər ötsə də, insanlar və məkanlar dəyişsə də Final Çay ilk günkü keyfiyyətini, arşınalığını, ləzzətini və təbiliyini qoruya bilib süfrələrə dad qatan. Özəl günlərimizdə, söhbətlərimizə sirdaş olan və ölkəmizin bütün bölgələrində sevilərək içilən Final Çay öz doğum Bergamo tətri və dadı ilə çay sevərlərə fərqli hisslər yaşadan yeni ultra Earl Grey çeşidini təqdim edir. Təbii Bergamo tətri çaya xüsusi qeyri-adi xoş ətir və dad verməklə yanaşı, nostaljanlar yaşadır Final Çay, o bir klassikadır. Hər birinizə nuş olsun. Biz keçirik sizin mesajlarınızı oxumağa. Bir daha elan edirik mövzumuzu, bəlkə indi qoşulmuşuz. Məsələ nədir dostlar? Dünyanın hər bir nöqtəsində Qadınlar günü qeyd olunur. Beynəlxalq Qadınlar günü var 8 mart. Analar günü də qeyd olunur, atalar günü də qeyd olunur. Hər ölkəyə görə günlər, tarixlər dəyişir. Bəs kişilər günü niyə yoxdur? Və əgər belə bir seçiminiz olsaydı, kişilər gününü hansı günə təyin edərdiniz? Bəli, elə bugün bu mövzunu seçməyimizdə məqsədimiz də o olub, səbəb də olub ki, bugün 9 may faşizm üzərində qələbə günüdür. Bəzi insanlar bugünü kişilər günü hesab edir və ətrafındakı əzizlərini, kişi əzizlərini bugün təbrik edir. Və biz təklif edirik sizə, belə bir gün Azərbaycanda qeyd olunmalıdırsa, o hansı gün qeyd olunmalıdır. Və yeri gəlmişəm ki, bura mənim doğma əmim, yəni yaş etibarından çox da belə düşünmək doğma olmuyorlar, doğma əmim demək, İkinci Dünya Müharibəsinin iştirakçısı olub və o müharibədən geri qayıtmayanlardan olub. Və uzun illər düzdür qara kağızı gəlib, amma harada həlak olduğu bilinməyib. Atam, əmim əzizləri uzun illər axtarıblar, amma bir nəticə əldə edə bilməyiblər. Günlərin bir günü 2013-14-cü illərdə növbəti arxivlər açıldı. SSR dönəminin, həmin müharibə dönəminin arxivləri açıldı və orada artıq onlayn bir axtarış aparmaq olur deyə mən axtarış apardım. Gördüm ki, bəli, əmim Latviyanın Madina şəhərində, rayonunda, orada qardaşlıq qəbristanlığında 6 nəfərlə bir yerə dəfn olunub, orada həlak olub və belə tarixçilər çoxdur insanlarda və həmin müharibədə iştirak edib hələ də sağ olan adamlar var. Onlara Allahdan can sağlığı diləyirik. Dünyasını dəyişənlərə, həlak olanlara hamısına Allahdan rəhmət diləyirik. Və doğrudan da Azərbaycan tarixində də bir də Əslində, Sərdar, sən danışdın və mən bir anlıq düşündüm ki, vətən torpağında həlak olmamaq necə böyük faciədir. Dəhşətdir, yox?
Bir var ki, öz vətənində vuruşursan, öz torpağın uğrunda vuruşursan, həlak olursan, doğma ana vətən səni qucaqlayır. Bir də var ki, haradasa uzaq və məçhul olan bir dırnaq arası vətən anlayışında. Əslində, mənim də doğma əmim eyni taleyi yaşayıb. Nə qəribə oxşarlıq. Çox, eyni tarih, çünki sən danışdın. Mənim də yadıma gəldi ki, atam rəhmətlik danışardı ki, özü də həkim idi əmim, Fərhad Məhərrəmov. Bax, adı da yadımdadır. Aparıblar cəbhəyə və itkin düşüb. Deyiblər ki, itkin düşüb. O kağızı atam ölən gününə qədər saxlayırdı ki, əsas odur, deyir, ölüm xəbəri gəlməyib. Çünki itkin hesab olunub. İtkin hesab olunub. Və atam da axtarırdı onu və bilirsən, Sovetin haradasa bu 70-ci, 60-cı illərində bir spekulyasiya da başladı. Deyirdilər ki, bilirdi ki, məsəl üçün, bu ailədə kimisə əzi itkin düşüb, deyirdi, Almanyada yaşayır, filan qədər pul ver, görüşdürüm sizi. O vaxt axı Almanya iki yerə bölünmüşdü, yadındadırsa, federativ idi və digər hissəsi idi. Bax, belə spekulyasiyalar da olurdu, amma anamın atası Allah hamısına rəhmət eləsin, Rıza İbrahimov o müharibəni keçmişdi, qayıtmışdı, gəlmişdi öz doğma Lənkəranına, daha sonra evlənmişdi və anam və onun digər bacı-qardaşlar da dünyaya gəlmişdi. Ona görə mən həmişə deyirəm, vətənin, öz torpağın, öz elin uğrunda döyüşüb həlak olmaq başqa bir şeydir. Bir də var ki, dünyanın hansı nöqtəsində məçhul bir dırnaqarası vətən anlayışını sənə sırıyırlar və səni orada qurban verirlər. Məsələ budur ki, Hitlerin əsas planlarından bir də Bakı nefti ilə bağlı idi və təbii ki, Hitler elə birinci növbədə Bakı gəlib çatmaq istəyirdi. Bu barədə dəfələrlə danışılıb, filmlər çəkilib, həmin planlarla bağlı detallar açıqlanabilirlər sonra, amma bu bir fakt yeri gəlmişkən, faktığında qaldı. Yeri gəlmişkən Stalinin nə dərəcədə əzazil və diktator olması barədə də, bax o, Bakı planı var idi. O demişdi ki, Bakını bombalayacaqsınız. Stalin özü. Stalin özü demiş, baxmırdı burada adi insanlar yaşayır, burada əhali var, burada uşaq var, qoca var. Deyirdi, Bakını yer üzündən siləcəksiniz. Bax, bu Stalinin qərarı olub. Sadəcə hadisələr məcrasını dəyişdi deyə Bakı bombalanmadı. Yeri gəlmişkən Bakıya Sovet dövründə göstərdiyi şücaətə görə, Bakıda çalışan insanlara görə, neft buruqlarında çalışan insanlara görə ki, onlar dayanmadan neft hasil edirdilər. Bakıya qəhrəman şəhər statusu verilməli idi. Amma yenə də, bax, həmin o sovetlər vermədilər Bakıya qəhrəman şəhər statusunu. Öz şəhərlərinə verdilər, Bakı yenə də kənarda qaldı. Bir daha deyirəm, dostlar, bu kimi tarixi məqamları unutmaq olmaz. Bəli, əziz dostlar, mövzumuz, qeyd elədi az əvvəl, mövzumuzla bağlı yazın. Bir mesajı mən tez səsləndirim, fürsətdən istifadə edib. Tamaşaçımız deyir ki, 75 yaşında nənəm var, hər gün sizə sevə-sevə yuxudan durub gəlir, baxır. Ona da bir salam deyin. Salamlayırıq nənəmizi, əllərindən öpürük, amma adını qeyd eləməmişsiz. Amma yəqin özünüz bildiniz ki, sizin nənənizdən söhbət gedir. 73-78 nömrəli abonentdir və deyir ki, bayaqdan məni öldürür ki, niyə yazmırsan ki, mən yatmışam? Mən yatmamışam, izləyirəm, baxıram onlara. Allah bütün valideynləri, qocaları qorusun. Amin. Amin. Gözəl, gözəldir. Evdə böyüyün olması həqiqətən də ruzu bərəkətdir və gözəllikdir. Əziz dostlar, bir xəbərimiz var. Hazırda valideynlərin əsas qayğısı övladlarını birinci sinifə yazdırmaq üçün elektron sistemdən qeydiyyatdan keçmə məsələsidir. Lakin bəzi valideynlər problemlə özləşirlər. Qaynar xəttimizə də bu barədə yazanlar var, dəfələrlə müraciətlər olub. Bu barədə yəqin ki, elə biz bu xəbərin təqdimatında da bir neçə insan dərindən ah çəkdi, dedi ki, bəli, düz deyirsiniz. Bəs problem nədir? Ondan çıxış yolu necədir? Onu da nəzərə almışıq, araşdırmışıq. Gəlin, birlikdə izləyək. Övladına təhsil vermək hər bir valideynin borcudur. Uşağın məktəbə getməsi həm də sevincli və qürur verici andır. Ancaq onu məktəbə yazdırmaq elə də asan məsələ deyil. Düzdür, Elm və Təhsil Nazirliyi bu prosesi sadələşdirmək üçün elektron sistemə keçib. Hərçənd bu da qüsursuz deyil. Bəzi valideynlər övladlarını qeydiyyatdan keçirə bilmirlər. Bu əsasən şəbəkə ilə bağlı problemlər ola bilər. Eyni zamanda valideynlər sorğu yerləşdirdikdə addımlar düzgün atmadıqları üçün, yəni mərhələli şəkildə bu hallar yaşana bilər və bununla bağlı valideynlər məktəbə qəbul edu.az saytının əlaqə bölməsindən müraciət edə bilərlər. Eyni zamanda alternativ qeydiyyat mərkəzlərinə, asan xidmət mərkəzlərinə bununla bağlı müraciət edə bilərlər və həmin problemlərlə bağlı valideynlərə
operativ şəkildə köməklik göstərilir. Məktəbə qədər və ümumtəhsil üzrə Dövlət Agentliyinin baş məsləhətçisi Fəridə Bilişzadə deyir ki, birinci sinifə qəbul zamanı müəyyən güzəşlər də tətbiq olunur. Buna üstünlük hüququ deyilir. Üstünlük hüququmuz valideynin və yaxud da uşağın məktəbin müəyyən edilmiş mikro ərazisində qeydiyyatda olmasıdır. Digər üstünlük hüquqlarımız isə bacı və qardaşın həmin müəssisədə təhsil alması, eyni zamanda valideynlərdən birinin həmin məktəbdə işləməsi hüquqlarımız var, üstünlük hüququmuz var və burada valideynlərin yaşadığı çətinliklərdən biri kirayədə yaşayan valideynlərdir. Kirayədə yaşayan valideynlər həmin evdə yaşaması ilə bağlı kirayə müqabiləsi bizə təqdim etməlidirlər və bu bir il öncəyə qədər olan kirayə müqabiləsi qəbul olunur. Əgər bu müqabiləni bizə təqdim edə bilmirlərsə, biz valideynlərə təklif edirik ki, onlar 3 iyun tarixindən sonra sərbəst qaydada həmin məktəblərə sorğu yerləşdirə bilərlər. Qeyd edək ki, birinci siniflərə elektron qeydiyyat sentyabrın 13-nə dək davam edəcək. Tədris digər dillərdə aparılan bölmələr üzrə müsahibəyə yazılmaq üçün müddət isə mayın 17-sinə qədərdir. Bundan başqa valideynlər məktəb və müəllim seçimi də edə bilərlər. Gülçin Aslanlı, Məhəbbət Salahov, Nərmin Səfərli. Bir daha sabahınız xeyir, tamaşaçılarımız. Kişilər gününü qeyd edirsinizmi? Belə bir gün var mı ağımızda? Bu günü bizə yazın. Hansı gün qeyd edirsinizsə? Mənim üçün var kişi aha günü. Rəslin ad günü. Maraqlıdır. Bəlkə də oradan sizin üçün də belə bir gün belə var. Belə bir gününüz var mı? Yoxdursa hansı gün təklif edirsiniz? Çünki bir daha qeyd edilir, insanlar bu günü müxtəlif günlərdə qeyd edirlər. Məsələn, onlardan biri də Kübradır və adamlar da var ki, tutaq ki, 9 may gününü, kişilər günü hesab edir və övladlarını, oğlan uşaqlarını məktəblərdə bu günlərdə qız həmkarları, şagirdlər təbrik edirlər. Təklif varsa qeyd edin, onları oxuyaq və həmin təkliflərdən biri bizə daimi tamaşaçımız Vidadi Balakşehir tərəfindən gəlir. O bizə Bərdədən yazır. Vidadi müəllim, sabahınız xeyir, xoş gördük sizi. Sabahınız xeyir, Vidadi müəllim, necəsiz? Əminik ki, əhvalınız yaxşıdır. İnşallah. Demək, gözəl aparıcılarımız, ATV əməkdaşlarını salamlayıram. İstəyirəm 8 və ya 9 noyabr kişilər günü elan olunsun. Bir müharibə iştirakçısı kimi bunu istəyirəm, deyir. İnşallah sağlıq olsun. Kövrətdiniz bizi. Bəli. Allah sizə uzun ömür versin. Amin. Göyçaydan salamlayıram sizi. Artıq 4 ildir ki, bizim şərəfli kişilər günümüz 8 noyabr zəfər günümüzdür. Yaşasın bütöv Azərbaycan, Allah sizi daim qorusun. Sərdar bəy, Kübra xanım, hər zaman efirlərin bəzəyi olasınız. Təşəkkür edirik. Bunu bizə yazan vətən müharibəsi iştirakçısı olduğum üçün qürurluyam deyir və nə gözəl ki, bu qürurdan pay sahibi almasınız. Biz də sizə təşəkkür edirik. Həmin qürurlu baxışlarla bizim efir izləyirsiniz. Minnətdarım. Biz də sizinlə və sizin kimi oğullarımızla, qardaşlarımızla, atalarımızla fəxr edirik. Nə yaxşı ki, varsınız. Nə yaxşı ki, bu gözəl qələbəni bizə yaşatdınız. Bəli, daha bir mesajımız var, 1441 nömrəsindən gəlib. Əvvəllər yoldaşlarımıza kişi sən filan işi görmə deyirdi. Sonra zarafatla deyirdilər ki, kişilər qaldı 41-45-də. Bu bizim uşaqlıq zarafatımız, uşaqlıq sözlərimiz idi. Ancaq tarixən Azərbaycanda yaxşı kişilər həmişə olub, indi də çoxdur. Azərbaycanımızın sərhədlərini bütövləşdirən oğullarımız, onları böyüdən valideynlər əsl kişilər və əsl kişi oğullarıdır. Ona görə də kişilər günü 8 noyabr zəfər günü olsa, bütöv Azərbaycan kişilər gününü bayram kimi qeyd edərdir. Belə bir şərəfli nida dolu bir mesajdır. 1441 nömrəli tamaşaçımıza bu mesaja görə dərindən təşəkkür edirik. Salam kişilər günü 29 fevralda qeyd olunsa yaxşıdır. 4 ildən bir bəsdir. Daha bir tamaşaçımız eyni zarafatı bizdən edir. Bu Dilək xanımdır. Dilək xanım çox sağ olun. Minnətdarıq sizə təşəkkür edirik. Siz də yazın əziz dostlar, mesajlarınızı gözləyirik. Həmən efirdən səsləndirəcəyik. Bəli dostlar, və bugün qeyriş günüdür və təklif edirik sizə, əgər evdə darıxırsınızsa və düşünürsünüz ki, nə edə bilərik? Maraqlı bir film gəlib kinoteatrlarımıza, çox maraqlıdır. Filmin adı artıq maraqlıdır, Cadıdır filmin adı. Türk trillerinin qala gecəsi keçirilib, tədbirdə filmin rejissoru Erman Bostan və baş rolları canlandıran məşhur aktyorlar Furkan
Andış, Büsir Maral və Çağdaş Onur Öztürk iştirak ediblər. Filmdə Osmanlı İmperatorluğunun dağılması zamanı dul qalmış Fikriyə Naşit Nefi Efendi ilə zorla evləndirilir. Naşit Nefi Efendinin malikəsində köçən Fikriyə tezliklə malikanədə yaşayan cadugarlarla bağlı şayələr eşidir. Bu zaman Fikriyə həm Naşit Nefi Efendi, həm də malikanə ilə bağlı sirri aydınlaşdırmaq üçün hərəkətə keçir. Əvvəla, mən ilk dəfə Azərbaycana gəldim. Burada olmaqdan çox xoşbəxtəm. Buradan bütün Azərbaycan xalqına salamlar. Sevgiler. Burada kalanın olması çok bizim için ayrı bir şey. Kardeş ülkemiz, kardeş vatanımız Azerbaycan'da gösterime girmiş olmamız bizim için ayrı gurur. Film 19. yüzyıl sonlarında Osmanlı İmparatorluğu döneminde geçiyor. Dolayısıyla tarihe geri döneceğiz, geçmişe geri döneceğiz. O dönemin atmosferini, duygularını yeniden hissedeceğiz. Aynı zamanda psikolojik gerilim, dram, gizem türlerinde. Dolayısıyla farklı duygular yaşanacak. Bəli, əziz dostlar, mən buradan ilk çıxışçıya təşəkkürümü bildirirəm. Adını görə bilmədim. Bir məqama çox sevindim ki, doğrudan da biz qardaş ölkələri, əslində dilimiz də tamamilə demək olar ki, birdir, xırda ləhcə fərqi ola bilər, intonasiya fərqi ola bilər, amma çox nadir hallarda görürük ki, türk müğənnilər, türk incəsənət adamları Azərbaycana gələndə bizim dildə oxşamağa çalışırlar. İstəyirlər ki, biz öz Azərbaycanda yaşayan insanlar öz qulaqlarımızla birbaşa xoşbəxtliyi eşidək. Məsələn, xoşbəxtlik sözünü eşitdim. Mən çox mutluluq demədi, xoşbəxtlik dedi ki, qoy bizim dildə olsun birbaşa. Təşəkkür edirəm. Amma biz də həmişə belə edirik. Sərdar, yəqin sən də eşitmisən. Elə türklərin çoxu deyir ki, Azərbaycan dili daha təmiz türk dilidir. Eşitmisən də yəqin dəfələrlə, bir Azərbaycan dili autentik olaraq daha dəqiq türk dilidir. Çünki özləri etiraf edirlər, türkəli qardaşlarımız özləri etiraf edirlər ki, onların türk dili xeyli sayda digər sözlərdən, digər dillərdən zənginləşib deyə onlar tam təmiz deyə bilirlər ki, türkədə istifadə olunan türk dili təmiz türk dilidir. Ona görə də öyrənməklərində bir fayda var. Bəli, Mustafa Kemal Atatürk'ün dəfn mərasimindən bir reportaj var YouTube-da. Həmin ərəfədə yazılmış səsi, sonra üzərinə belə qəribə həmin köhnə videoları qoymuşlar. Yəni bir reportaj da həmin dönəmdə səsləndirilmiş. O səsləndirmədə türk dilində elə demək olar ki, birə-bir Azərbaycan dilinə çox yaxındır. Bütün sözlər demək olar. İndi sonra qəribə bir dəyişikliklər oldu. Həm də ləhcə dəyişikliyi. Mən Silvia Berlusconi belə bir intonasiyalar gəldi. Sonra dili dartdılar belə qəribə hala saldılar. Amma əslində intonasiyamızda aşağı yuxarı eyni idi və düşünürəm ki, biraz da bu bizim kimi çıxışlar olduqca da elə dilimiz daha möhkəm, yaxın olaraq qalacaq bir-birinə. Mövzumuz dil deyil, türk dil deyil, mövzumuz kişilər gündən bağlıdır, əziz dostlar. Sizə təklif edirik ki, bizə bir mesaj yazın, deyin ki, Azərbaycanda kişilər günü qeyd olunmalıdır mı? Niyə qeyd olunmur? Niyə yoxdur? Varsa bu hansı gün olmalıdır? 63-35 nömrəsində mesajımız var. Tamaşaçımız deyir ki, bizim yaddaşımızda 23 fevral kişilər bayramı günü kimi qalmışdı. İstərdim ki, indi 7 fevral olsun. Çünki İgid oğul adı da mübariz özdə. Milli qəhrəmanız Mübariz İbrahimovun doğum günü Azərbaycanda kişilər günü kimi qeyd oluna bilər. Maraqlı təklifdir bu təklifdə və ilk təklifdir verilişdə bu yöndən oldu. Mənim fikrimcə kişinin pulu olanda onun üçün bayramdır deyir 58-40 nömrəsindən. Baxdım belə ki, kişi üçün deyil, elə qadın üçün də bayramdır. İnanın, cibimizdə pul olanda hər birimiz xoşbəxt oluruq. Əslində bunu yazan da qadındır, Mehriban xanım yazır bunu. Mehriban xanım, elə Kübra xanım da baxdım üzünə sizin mesajınızdan sonra. Pul məsələlərinə mən baxıram kolleksivdə. Nə mövzu olur, hərlənir, furanır birinci yerdir mənə. Tam səmimi deyirəm, bəli, insanın pulu olanda o sevdiyi insanlara, dostlarına, əzizlərinə, yaxınlarına ən azı bir bayram havası yarada bilir. Bəli. Ona görə də vacib məqamdır. Daha bir mesajımız var, əziz dostlar. Neftçaladan gəlib, bizə Neftçaladan Rahib bəy yazır. Rahib bəy, sabahınız xeyir. Neftçalaya salam göndəririk timsalımızda. Mənim fikrimcə, kişilər günü General Polad Həşimovun və onunla birgə şəhid olanların həmin olduqları günü qeyd etsə yerinə düşər. Çünki düşmənə nifrət hissi, qisas hissi həmin o gündən başladı. İnsanlar savaşa canla başla, o gündən səfərbər olmağa başladı. Mən düşünürəm ki, həmin gün kişilər günü kimi hesab olunabilər, deyir.
Allah hər birinə rəhmət eləsin. Amin. Və daha bir mesajımız var ilə bugünlə bağlıdır. Tamaşaçımız deyir ki, mənim oğlumun ad günü 9 maydadır. Ona görə də mən bugünü həmin günü hesab eləyirəm. Üst-üstə düşür bayramları. Bax, sizinlə razıyam ki, hər bir ana üçün onun övladının ad günü ilə bütün bayramlardan daha yüksəkdir. Razıyam, təbrik eləyirəm balamızı. Demək, tamaşaçımız bizə maraqlı bir mesaj yazıb 0373 nömrəsindən. Dünən nəvəm İsmayılı təbrik ediblər. Soruşdum, nə münasibətlədir? Cavab verdi ki, can nənə, sabah kişilər günüdür, həm də evdə qalacaq. Düzü fikrə getdim və düşündüm ki, kaş bu təbrik 8 noyabrda olardı. Əsr kişilərin əsr günü məhz elə bizim zəfər günümüzdür, deyir tamaşaçımız. Və doğrudan da məktəblərdə artıq mən bir daha deyirəm, proqramın çıxışında eşitdiyim bir sözlə başladım, amma görünür ki, bir çox məktəblərdə də elə bugün qeyd edib valideynlər. Bir daha deyirəm, bu məktəb qeyd eləmir bugünü. Məktəb qeyd edir faşizm üzərində qələbə günü kimi təbii, amma bugün valideynlər oğlan uşaqlarına hədiyə veriblər və onları təbrik ediblər. Ona görə doğrudan da elə mövzumuzun bu yöndən müzakirəsi yerinə düşdü. Artıq yəqin ki, bu günün təşkili vacibdir. Hər iki cinsinin nümayəndəsində kişi deyilmir, deyil bir tamaşaçımız. Biraz aqresiv başlı bir mesajına 55-27 nömrəsindən. Ona görə də düşünürəm ki, biz əsl kişilərin, qeyrətli kişilərin gününü təyin eləməliyik. Əziz dostlar, siz də fikirlərinizi bizə bildirin. Görək, Azərbaycanda kişilər günü qeyd olunsa, bu günlə bağlı hansı təklifiniz var, bugün hansı gün olsun? Bəli, təklifləri açırıq. Görürsünüz ki, mesajlarınızı bir-bir Sərdar oxuyur. Göndərdiyiniz video fotolarda hər birini təqdim edirik. Ona görə də davam edin. Deməli, bundan savayı bizim bir öhdəliyimiz var həyatda. Təbiəti qorumalıyıq, dostlar. Bu nə qədər belə banal səslənsə də, nə qədər deyəcəksiniz, yüksək mənəvi dəyərlər, xeyr dostlar, söhbət təkcə ondan gedmir. Çünki təsəvvür edin ki, bu dünyanı idarə edən bir nizam tərəzi var. Bu nizam tərəzinin içində də hər bir bitkiyə, hər bir balaca həşərata, hər bir böyük heyvana, dağ silsiləsinə, çaylara, dənizlərə, okeanlara bir balans yaradılıb və buna qarşı çıxmaq olmaz. Mümkün deyil, amma təəssüflər olsun ki, dünyada olduğu kimi Azərbaycanda da yaşıllıqlara qarşı nəinki biganə münasibət, hətta qəddarcasına bir zalim münasibət görürük. Amma bilirik ki, bunun sabah bədəlini, əvəzini biz, bizim övladlarımız, nəvələrimiz çəkəcək. Çox vacib bir materialdır. Gəlin baxaq. Görüntüləri vətəndaşlar qaynar xəttimizə göndərib. Naməlum şəxslər ağaca kəndir bağlayıb zərər veriblər. Ehtimal olunur ki, burada məqsəd ağacı dibindən qopartmaq olub. Təəssüf ki, bizi oksigenlə təmin edən ağaçlara kimlərsə qənim kəsilib. 200 kümündən qabaq ağacın yaxınlaşdım qapımıza, gördüm ağac əyilibdir. Baxış keçirdəndə gördüm ki, məftillə bağlayıb dağıtıblar ki, ağac sınsın. Yerində də söküb burada nəsə obyekt dikməsilə. Yaxşı, ağac meşatçıq edirsə, qalsınlar, çıxarsınlar, aparaq başqa yerə şeydir. Yaşıllıqlara zərər vermək qanunvericilikdə də qadağandı. Bu cür əməl törədənləri cəza gözləyir. Həmin məsələlərdəndir ki, yəni o bir də yəni məhv edildi. Yəni bir var kəsir, bir də var ki, ümumiyyətlə kökündən çıxardıb məhv edir. Yəni həmin ağacı kökünü məhv edir. Yəni o kökünü məhv eləmək artıq belə yəni konkret olaraq cinayət məsuliyyəti yaradır məsələdir. O da nəzərdə deyəndirəm, orada cərmələr aşağı deyil və cərmələr həddindən artıq yüksək cərmələrdir. 5 manatdan tutmuş 7000 manata kimi cərmələr nəzərdə tutulubdur. Bundan bağlı da yəni işlər var, məhkəmələrdə də bundan bağlı işlər, davam edən işlər də var, yekunlaşan işlər də var. Məsələ ilə bağlı Bakı Şəhər İcra Hakimiyyəti və Ekologiya və Təbii Sərvətlər Nazirliyi ilə əlaqə yaratdıq. Hər iki qurumdan problemin araşdırıldığı və yaxın günlərdə nəticəsi barədə məlumat veriləcəyi bildirildi. Mövzuya yenidən qayıdacağıq. Ruhiyyə Balakşiyeva, Beyrə Babayev, Ramin İsmayılov. Doğrudan da insanlığın göstəriciləri həm də təbiətə münasibətdə üzə çıxır bir daha. Bir ağacın böyüməsi, üzərimizə kölgə salması sözün yaxşı mənasında və yaxud da öz meyvəsini yetişdirib bizə təqdim etməsinə qədər uzun illər tələb olunur. Və doğrudan da alimlərin, bu yöndə olan ekspertlərin fikrincə dünyanın ən yaşamalı yeri, ən yaşamalı mənzərəsi, ən yaşamalı şəhərləri soruğu üzrə hesablanarkən, soruşularkən
Sonda fikir veriblər ki, insanlar daha çox ağaclı yerlərdə yaşamaq istəyirlərmiş. Yəni, bunu demirlər, biz ağaclı yerdə yaşamaq istəyirik. Deyirlər, filan şəhər, filan yer. Baxırlar ki, insanları çəkən düşüncələrində, alt şuurlarında yeganə məqam məhz ağaclı məkanlardır. Ona görə də biz ağaclara qarşı münasibətimiz elə özümüzə qarşı münasibətimizdir. Mövzumuz isə ağaclar deyil, mövzumuz kişilərlə bağlıdır, kişilər günü ilə bağlıdır. Sizə sual vermişik ki, Kişilər günü niyə yoxdur, niyə qeyd olunmur, olmalıdırsa bu hansı tarixdə qeyd olunmalıdır? Ağdamdan mesajımız var, onu oxuyuram və davamında reklamlara çıxacaq. Hər gününüz uğurlu olsun, mövzuza gəlincə kişiliyin günü olmur, o qandan, gendən gəlir. Yox, əgər simbolik olaraq lazımdırsa, bugün mütləq 8 noyabr zəfər tariximiz olmalıdır. Təşəkkür edirik, əziz dostlar, sizə. Vətəndaş evindən çıxıb harasa getmək üçün məcburdur. Ayqqabısını əlinə alıb suyun içi ilə hərəkət etsin. Kürdaxanı sakinləri niyə bu vəziyyətdə yaşamalıdır? Niyə kişilər günü qeyd olunmur? Valla kişidir də, on gününü qeyd eləsən, eləməsən, nə olasıdır? Qadınlar günü qeyd olsa, kişilər niyə olmasın ki? Bəli, əziz dostlar, bir daha sabahınız xeyir sorğudan da gördük ki, bugün mövzumuz kişilər günü ilə bağlıdır. Bugün mövzuya da təsadüfən gəlib çıxmadıq. 9 maydır və bəzi yerlərdə kişilər günü kimi Azərbaycana 9 may qeyd olunur. İnsanlar əzizlərini, əziz kişilərini 9 mayda təbrik edirlər. Biz də bu qərara gəldik ki, elə Azərbaycan xalqına sual verək. Kişilər günü qeyd olunmalıdır mı? Olunmalıdırsa, sizcə bu hansı təqvimlə baş verməlidir? Gələn mesajlardan daha bir neçəsini səsləndirirəm. 80-93 nömrəsindən mesajımız var, tamaşaçımız deyir. Biz orta məktəbdə oxuyanda oğlanlar bizə 8 martda, biz də oğlanlara 9 mayda hədiyə alırdıq ki, qələbə günü kişilərin bayramıdır. İndi də yeni qələbə günümüz var. 61-24 nömrəsindən gələn mesajda isə qeyd olunur ki, məncə kişilər günü 8 noyabrda qeyd olunsun. Belə istəyirəm, deyir tamaşaçımız. Təşəkkür edirsə, bu Şamama xanım səhvləməmsə bizə öz fikrini bildirdi. Qələbə bayramınız mübarək olsun, deyir tamaşaçımız. Bu qələbənin əldə olunmasının üçün qəhrəman Azərbaycan övladları misilsiz xidmətlər göstəriblər. Mövzu ilə bağlı onu deyim ki, qadınlar günü keçirilir, bizə yetər. Çünki qadınlar, analar, qəhrəmanlar dünyaya gətirir. Hörmətlə İlham Şəbiyev ehtiyatda olan tip xidməti mayoru bizim daimi tamaşaçımız. Təşəkkür edirik İlham bəy fikirləriniz üçün. 87-89 nömrəsindən gələn mesajla səsləndirim. Tamaşaçı bizi Qubadan salamlayır. Biz də sizi salamlayırıq və Qubaya salamlarımızı göndəririk. Salam. Xəbərin olsun komandası adından, Azad Azərbaycan adından. Mənim fikrimcə, əgər bir kişinin qismətinə yaxşı qadın düşübsə, onun üçün hər gün bayramdır. Belə lakanik və yetərincə mənalı kökündən, bir mesaj gəlir. Kökündən vurulan mesaj oldu, baltalamaq oldu bu. Yeri gəlmişkən, Sokrat da bunu deyib də. Aha. Sokrat deyib də bunu kişidə. İndi niyə biz tamaşaçımızın sözünü qəribliyə salırıq ki? Sokrat nə deyib? Deyib, əzizlərim, evlənin. Yaxşı qadın çıxacaqsa bəxtinizə xoşbəxt olacaqsınız. Pis olacaqsa filosof olacaqsınız. Deyir, gör, haçan, eramızdan əvvəl deyiblər bunu. Mən ona görə də hər bir kişiyə gözəl qadın, onu anlaya bilən bir qadın arzu edirəm. Davaşava olmasın. Bəli, əziz dostlar, fikirlərinizi bizə yazın. Ümumiyyətlə, bizim qaynar xəttimiz veriliş boyunca mövzumuzla bağlı fikirləri gözləyir sizdən. Mövzumuzla bağlı yazsaz birbaşa efirdə səsləndiririk. Amma problemlərinizi də qeyd edə bilərsiniz həm proqramımız efirdə olanda, həm də biz efirdə olmayanda. Qaynar xəttimiz adından göründüyü kimi daim qaynardır, gecə-gündüz xidmətinizdədir. Həm bizə mesaj yaza bilərsiniz və verilişdən kənarda zəng edib fikirlərinizi də bildirə bilərsiniz veriliş efirdə olmadığı məqamda. Və növbəti şikayətimiz var, o şikayəti təmin eləmişik, gedib yerində işıqlandırmışıq. Söhbət nədən gedir? Söhbət Kürdəxanı qəsəbəsi İlqar Zülfüqarov küçəsindən gedir. Yağışdan sonra küçəni su basıb, vətəndaşlar evdən çölə çıxa bilmirlər. Çox maraqlı bir materialdır, gəlin izləyək. Kürdəxanı qəsəbəsi İlqar Zülfüqarov küçəsi suya qərq olub. İki gündür bu yoldan keçənlər özünü Venesiyada hiss edir. Azacıq yağış yağan kimi ərazini su basır. Çətin durumda qalan vətəndaş evindən çıxıb harasa getmək üçün məcburdur. Ayqqabısını əlinə alıb suyun içi ilə hərəkət etsin.
nə məktəbə uşaqlar gedə bilmir, gedirlər yarıyacan ayaqları bütün su içində olur, qayıdıb gəlirlər. Nə də ki, mən özüm müəlliməyəm, həmin bu məktəbdə işləyirəm. Mən daha xəcalət çəkirəm orada icazə almaqdan ki, gələ bilmirəm, keçə bilmirəm yolu. Bütün xalis sudur. Hələ küçədən də savayı, evimizin birinci mərtəbəsi suyun içindədir. Evdə birinci qrup əli şəkər xəstəsi var. Mən ona bugün çörək alıb verə bilməmişəm. Gördünüz ki, maşından gətir, məni qapıdan çıxarıb gətirən o maşınıdır. Qapının ağzından gücünlə götürdü. Hamısının xəbəri var. Dəfələrlə gəlib görüblər, sonra neçə dəfə olub səyyar görüşlər keçirilib kənddə. Gəlib icradan da xəbərləri var. Amma bir tədbir görülməyib. Hər dəfə olanda belə yağışlar gəlir, bu kənd sevətidir, bələdiyyədir. Deyir, öz cibimizin, öz hesabımıza buranı təmizlətdiririk. Mən indi işə gedəndə sapaşki aparım özümdən belənçinə. Bu deyiləsi dərd deyil. Məsələ ilə bağlı Kürdaxanı qəsəbəsi İnzibati Ərazi Dairəsi üzrə nümayəndəliyin mövqeyini öyrəndik. Kürdaxanı qəsəbəsində mərkəzləşdirilmiş kanalizasiya şəbəkəsi olmadığından qəsəbənin bir neçə küçələrində, o cümlədən İlqar Zülfüqarov küçəsində intensiv yağıntılar zamanı yığılan suların kənarlaşdırılmasında çətinliklər yaranır. Bununla bağlı rayon icra hakimiyyətinin daxili imkanları hesabına həmin küçələrdən su tutarı olan avtomobillər vasitəsilə mütəmadi olaraq yığılan sular kənarlaşdırılır. Konkret olaraq ərazidən suların nə zaman kənarlaşdırılacağı ilə bağlı sualımıza qurumun cavabı belə oldu. Rayon icra hakimiyyətinin daxili imkanları hesabına həmin küçədə toplanmış yağış suları gün ərzində su tutarı olan maşınlar vasitəsilə həmin ərazidən daşınacaq. Eyni zamanda onu da nəzərinizə çatdırırıq ki, sözügedən şəbəkənin qurulması Azərsu Açıq Səhmdar Cəmiyyəti tərəfindən dövlət proqramları çərçivəsində həyata keçirilir. Azərsu Açıq Səhmdar Cəmiyyətindən isə bildirildi ki, qeyd edilən ünvanda mərkəzləşdirilmiş kanalizasiya şəbəkəsi yoxdur. Lakin gələcəkdə baş planda işlərin görülməsi nəzərdə tutulub. O vaxta qədər sakinlər hər yağış yağanda bu çətinliyə qatlaşmalı olacaqlar. Rövşən Tahir, Əziz Əzizov. Məncə başqa cavab verməli idilər ki, üzü yaya gedir də, niyə fikir eləyirsiniz, su özü buxarlanıb gedəcək. Yəni, ehtiyac yoxdur, qışa bir tədbir görərsiniz, üzü yaya gedir, külək də biraz kömək eləyəcək, biraz da 40-45 dərəcə isti buxarlanacaq. Sular qurulacaq. Niyə əziyyət çəkirsiniz, lazım dincəlin, bu geliş günüdür. Sizə xoş istirahat günü arzuluruq, dincəlin. Amma biz işləyirik. Bizim Xəbərin Olsun komandası işləyir, ATV televiziyası işləyir. Bizim qoçaq qızımız Nərmin Səfərli canlı bağlantıdadır və bizə də demir hardadır. Səhər tezdən, hər zaman olduğu kimi kameranı, operatoru, mikrofonu, sürücünü götürüb deyir, gedirik. Hara gedmişsiniz Nərmin xanım? Salam, sabahınız xeyir olsun. Bəli ki, bura bu dəfə də xəbər vermədən gəlmişəm, amma çox maraqlı bir qonağım var. Bugün bildiyiniz kimi faşizm üzərində qələbə günüdür və bu qələbə heç də asan başa gəlməyib. Yüzlərlə, minlərlə Azərbaycanlının canı qanı bahasına bu qələbə əldə olunub. Həmçinin ziyalılarımızın da bu qələbədə payı çoxdur. Yusif Məmmədəliyevin adını çəkə bilərik, yüksək oktanlı benzinlə aviasiyamızı təmin edib. Həmçinin bu müharibədə əvəzsiz, misilsiz xidmətləri olan tibb bacısı olaraq fəaliyyət göstərmiş, yəqin ki, çoxlarınıza tanış olan 102 yaşlı Fatma Səttarovanın qonağıyıq. Salam, sabahınız xeyir olsun Fatma xanım, bayramınız mübarək. Sağ olun, təşəkkür edirəm. Bu böyük bayramdır. Ona görə də mən fəxr edirəm ki, bu günəcən mən sağ qalmışam. Ha, yine də onu bugün qeyd edir, mənim vətənim. Prezidentim, vice-prezidentim, bugün mənim üçün çox əziz gündür. Çünki həyatımı qurban, vətənimin uğrunda həyatıma qurban verməkə hazır idim mən. Amma təbiət belə elədi ki, mən sağ qaldım. Bir günləri 9 may bayramını vətənimin oğulları ilə, qızları ilə bərabər qeyd edirəm. Allah ömür versin sizə. Həmin günləri necə xatırlayırsınız? Bax, oradan yaddaşınızda qalan nələr var? Bilirsiniz, o elə bir şeydi ki, elə bir müharibə idi ki, onu yaddan çıxartmaq günah olar. Çünki adam Azərbaycanın ordusu ilə bərabər, mən şəfqət başçısıydım. Texnikom qutarmışdım, tip texnikomu.
oğulları ilə Azərbaycanın çiyin-çiyinə. Hə, o vaxtı da deyirdik, vətən uğrunda biz canımızdan keçməyə hazır idik ki, vətənimizə düşman ayağı değməsin. Bizim o vaxtında Mərkəzi Komitənin qərarı var idi, Stalinin o vaxt qərarı var idi. Onlar bizim üçün qanunu idi. Ona görə nə əmir edirdilər, mən texnikumla bərabər, mən zabitəm, mən leytinantam. Çünki biz hərbi dərs keçirdik. Diplomla bərabər bizə leytinant rütbəsi verildi o vaxtında. Ona görə mən vətənimin uğrunda, canımdan keçməyə o vaxt hazır idim. İndi də hazıram. Allah sizə ömür versin, Fatma xanım. Siz həmin o nadir, uzun ömürlü şəxslərdənsiniz. Bəlkə bu uzun ömürlüyünüzün bir sirrin deyəsiniz. Nədir bax bunun sirri? Bilirsiniz, mən belə bilirəm ki, mən indi hər halda 100-ü də atlamışam, 101 yaşım var. Vətənivi, xalqıvı sevən bir şəxs vətəni, əsasən vətənini, əsasən Azərbaycan xalqımı mən çox sevirəm. Vətənim üçün mən, hindi də 101 yaşında, o səfər prezidentimə dedim, o 44 günlük müharibə məni də göndər. Ona mən xahiş elədim. O mənim boynumu qucaqlayıb, alnımdan öpdü, dedi, ordumuz var, lazım gəlsə həmişə ordumuz vətənimizi qoruyar. Sən də bizim köynə tariximizsən. Sən bizim fəxrimizsən, bunu mənə prezidentim dedi, ilhamım, qurban olum ona. Ona görə baxmayaraq, mənim qocalar ömrünü sevirlər, yaşamağı sevirlər. Amma and olsun Allaha birliyinə. Bu saat nəni desələr, sən gedib vətəni müdafiə eləməlisən, uftu məndən gedərəm. Elə bir Azərbaycan qızıyam mən. Mən Bünövrədən vətənin sevgisi ilə öyüdə tərbiyə almışam. Vətəni sevməklə. Balaca vaxtından, o vaxt Oktavrionik idi, Pioner idi, Kapsamol idi. Baxmayaraq bunları keçmişəm, amma həmişə orada mən vətəni sevməyi eşitmişəm. Vətənə qiymət verməyi eşitmişəm. Xalqımız da sizlə fəxr eləyir. Çox sağ olun bu əvəzsiz zəhmətinizə görə. Bizim növbəti qonağımız isə Veteranlar Şurasının sədr müavini, bildiyiniz kimi sədr Fatma xanımdır və onun müavini Cəlil Xəlilov da bizim yanımızdadır. Salam, sabahınız xeyir olsun. Necə deyərlər, bayramınız mübarək. Çox sağ olun. Fatma xanım danışdı, bugün onların bayramıdır. Mən də onlardan biraz cavan olaraq bütün müharibə iştirakçılarını, 41-45 müharibəsində iştirak edənləri, həmin dövrdə arxa cəbhədə çalışanları və Azərbaycan xalqını təbrik edirəm. Çünki bu müharibədə, faşizmə qarşı mübarizədə Azərbaycan xalqının rolu böyük olub. 700 mindən çox Azərbaycanı bu müharibədə iştirak edib. Yarıdan çoxu qayıtmayıb. Və müharibəyə Azərbaycan öz tövbəsini verib. 85% neft produktlarını, yəni Azərbaycan verib həmin dövrdə. Bütün tankların, samolyotların, avtomobillərin işləməsində Azərbaycanın neftinin böyük rolu olub. Marşallar hələ o vaxtı deyirdi ki, 41-45 müharibəsinin də qalib gəlmək mümkün olmazdı Azərbaycan nefti olmasıydı. Biz bundan fəxr eləyirik ki, və Azərbaycanlar da orada doğrudan da rəşadət göstəriblər, qəhrəmanlıq göstəriblər. 124 nəfər Sovet İttifaqı qəhrəmanı adına layiq görülüblər. 150 mindən çox Azərbaycanlı ən ali orden medallara layiq görülüb. Həmin dövrdə 123 viddə silah sursat Azərbaycanda hazırlanıb cəbhəyə göndərilib. 37 dənə qospital Azərbaycanda fəaliyyət göstərib, yaralıları sağaldıb, müalicə eləyib. Yəni biz bunu eşidəndə doğrudan da sevinirik ki, Azərbaycan xalqının o vaxtı oğulları faşizmə qarşı mübarizə aparıblar, qələbə çalıblar. Bugün də onların nəticələri, nəvələri Qarabağda mübarizə apararaq erməni faşizminə qalib gəldilər. Biz bunu çox necə həmin tarixi, bugünkü tarixlə əlaqələndiririk və Azərbaycan Respublikasının Ali Baş Komandanının həmin veteranlara göstərdiyi diqqət, həmin müharibə dövründə əskər zabitlərimizə rəhbərlik elədiyi və dünya miqyasında yəni apardığı mübarizə
işlerin neticesinde ermenilerin son 30 ilde Azerbaycan hakkında yarattığı mifi hem informasiya sayesinde darmadağın etti, hem de cephede öz serkerdir misiyasını yüksek seviyede hayata geçirdi ve Azerbaycan halkı onun etrafında birleşmeyi bacardı. O qələbəni de Zəfər Bayramında bize yaşattı. Biz bu günleri sevinirik ki Azerbaycan müstəqildir. Azerbaycan'ın ərazisi tam təmin olunub ve Azerbaycan halkı da xoşbəxtdir ki onun belə ali baş komandanı var ve Azerbaycan'da bugün əmin-amanlıqdır. En sabit ölkələrdən biridir ki insanlar yaşaya bilirlər, oxuya bilirlər ve necə deyim nəticələr göstərə bilirlər. Həmi hərbisini bu günləri gücləndirir Azerbaycan, həmi iqtisadiyyatını gücləndirir. Buna göre de biz teşekkürler eləyirik Azerbaycan rəhbərliyinə. Teşekkür ederim. Biz de size teşekkür ederim. Bəli, bu xoş xatirələrlə yadda qalır bugün ve istəyirəm sözü sizə ötürüm. Bizden hələlik bu qədər. Nermin, teşekkür ederim. Doğrudan da burada çok belə emosional anlar yaşadık. Her iki veterana Allah'tan can sağlığı diliyirik. Eminim ki, növbəti illərdə 9 may günündə onlar bizimle olacaklar, bizimle fikirlərini yenə bölüşəcəklər və müxtəlif döyüş xatirələrini bölüşəcəklər və onlar həm də xoşbəxt insanlardır ki, bizim zəfər günümüzdə gördülər, bizim əsl bayramımızda, əsl qələbə günümüzdə görmək onlara nəsib oldu. Əziz dostlar, kişilər günündən danışırıq. Azərbaycanda kişilər günü olmalıdır mı, qeyd olmalıdı mı, olmalısa bu nə vaxt olmalıdır? Bəli. Bəli. Cavablar var. Kişilər başımızın tacıdır, deyir bir xanımımız. İlk dəfə ki, bu sözü eşidirəm. Adətən bunun tərsini biz dəfələrlə deyirik. Amma xanımımız belə yazıb, nə qədər kişilər var, bizlər üçün hər gün bayramdır. Minnətdarıq sizə, amma bəs bizim bayramımız nə vaxt olsun, bunu da yazarsınız. Gün deyin, olunca, bir gün deyin bəli, ki, bəli. Bax, o günü biz də öz baş taclarımıza gedək, təbrik edək. Gözəl, çox gözəl xitabıdır, çox xoşum gəldi. 91-98 nömrəsindən gələn mesajda isə qeyd olunur ki, əslində bayraq günü, qələbə günü və 26 iyun hamısı kişilərin günüdür, onların hesabına əldə olunub. Bax, burada xahiş edirəm, gəlin bir dənə haşiyə çıxaq. Bəli, onların günüdür, amma qadınların bəlli bir günü var, 8 mart. 8 mart Beynəlxalq Qadınlar günüdür və hər bir qadın yaşından, vəzifəsindən, sosial statusundan, dinindən, irqindən, dərisinin rəngindən asılı olmayaraq həmin gün kişilərdən özünə bir diqqət gözləyir. Hədiyə ola bilər, gül dəstəsi ola bilər və s. və ilaxır. İndi bizim sözümüzün canı odur ki, sizin sadaladığınız gözəl günlərin hər birində bir kişi gəlib xanımına desə ki, bugün mənim bayramımdır, mənim üçün nə alacaqsan, deyir ki, sənin bayramın deyir ki, bayraq günüdür. Düzdür mü? Düzdür. Sənin bayramın deyir ki, filan bayramdır. Ona görə deyirik ki, əgər bu günü rəsmiləşdirsək, yəni kişilərin gününü rəsmiləşdirsək, dəqiq hansı gün olsun. Kişilər də yeri gəlmişkən tələb eləsinlər, desinlər ki, bugün bizim bayramımızdır, gətirin bizim hədiyyələri. Dostlar, bugün 9 maydır və təbii ki, bizim babalarımız, nənələrimiz, əmilərimiz, çünki həm Sərdarda, həm də məndə çox oxşar talih var ki, əmilərimiz gediblər. İkinci Dünya Müharibəsində iştirak etmək və itkin düşüblər sağ qayıtmayıblar. Mən bu müharibədə canından keçən hər bir Azərbaycanlının ruhunu böyük ehtiram hissi ilə anıram və bizim komandamızda. Yeri gəlmişkən, ölkənin birinci vitse-prezidenti Mehriban xanım Əliyeva öz rəsmi sosial şəbəkələrində gözəl bir paylaşım edib 9 mayla əlaqədar və paylaşımda qeyd olunur. Faşizm üzərində qələbənin 79-cu il dönümü münasibətilə bütün veteranlarımızı təbrik edirəm. Hər birinizə möhkəm can sağlığı, vətənimizə sülh və əminəmanlıq arzuluyuram. Mehriban Əliyeva, Azərbaycan Respublikasının birinci vitse-prezidenti. Bax belə. Belə. Bir daha sabahınız xeyir, əziz azad azərbaycanlılar. Biz bugün kişilər günündən danışırıq. Bəlkə də mövzunun seçimi zamanı sizdən aldığımız mesajları oxuyana qədər mövzunun bu qədər önəmli olduğunu çox da dərk eləməmişdim. Amma mesajlar aldıqca gördüyü doğrudan da elə çox önəmli bir mövzuya toxunmuşuq. Siz sual vermişdik ki, Azərbaycanda kişilər günü qeyd olunmalıdır mı? Və qeyd olmalısa bu tarixi, bu təqvimi hansı tarix olaraq görürsünüz? Ona görə artıq mesajlardan sonra bir daha həmin olduq ki, elə sizin də ürəyiniz geymiş. Qonağımız var hazırda proqramımızın, canlı verilişimizin qonağlı hissəsinə keçirik və qonağımız millət vəkili Razi Nurullayevdir. Razi mənim, xoş gəlmişsiniz, xoş gördük sizi. Xoş gördük.
Razim müəllim, mövzumuz az əvvəl səsləndirdim. Doğrudan da maraqlı bir mövzudur. Gəlin, əvvəlcə elə biraz da fərdi münasibətiniz üzərindən yola çıxaq. Siz necə düşünürsünüz, Azərbaycanda kişilər günü qeyd olunmalıdır, belə bir gün olmalıdır? Azərbaycanda kişilər günü qeyd olunub. Yəni, belə deyək, kişilərin bayramı olub. Bu, Sovetlər vaxtı 23 fevral idi, ordu günü idi. İndi də Azərbaycanda 23-də qeyd eləyənlər də var, iyun ayında qeyd eləyənlər də var, 8 noyabrı qeyd eləyənlər də var, amma konkret olaraq kişilər bayramı günü belə deyək ki, yoxdur. Necə görürsünüz, olmalıdır mı sizcə? Məsələn, özünüz heç bir barədə düşünmüşsünüz mü ki? Məsələn, biz nəyə deyirəm bu sualı daha çox niyə görə veririk? Gələn mesajlardan belə gördük ki, bəzi məktəblərdə valideynlər, qız valideynləri, qız uşaqlarının valideynləri oğlan uşaqlar üçün bugün hədiyə alıblar, daha doğrusu dünən veriblər hədiyəni. Yəni, 9 may günü veriblər. Bu bir ənənə olaraq həm də Sovetdən də qalıb. 23 fevralla paralel məktəblərə 9 may günü də hədiyə verirlərmiş. Belə bir gün olmalıdır mı Azərbaycanda? Mən açıqı bu barədə heç vaxt düşünməmişəm. Yəni, belə deyim ki, marağımda olmayıb ki, kişilər günü olsun, olmasın. Çünki kişilərin təbiətində hədiyə almaq yox, hədiyə vermək var. O baxımdan mən düşünmürəm ki, kişilərin belə bir istəyi olub ki, mütləq şəkildə kişilərin bayramı olmalıdır və həmin bayram günündə də kişilərə hədiyə verilməlidir. Şəxsən mənim belə bir istəyim yoxdur, belə bir qəlbimdən, belə bir təbiətimdə belə bir istək yoxdur, amma hədiyə verməyi xoşlayaram. Təbii ki, ona görə də kişilər hədiyə verməyi xoşladığından öz bayramları haqqında düşünməyə bilər. Əgər indi kişilər günü də olarsa, bu hər hansı bir vacib bir hadisəyə bağlana bilər və həmin günü də kişilərin, mən deyərdim ki, hədiyə alması yox, kişilərin daha çox o mənliyi, qeyrəti, namusu, belə deyək ki, mərdliyi, döyüşkənliyi, əzimkarlığı, ailəyə bağlılığı, ailəsini sevməsi, uşaqlarını böyütməsi, yəni ailəsinin yanında durması, vətənini qoruması, bu cür hallar müşayiət eləyə bilər. Amma ümumilikdə isə kişi bayramı olsun və hər kəs də qadınlar da gətirib kişilərə hədiyə versin, kişilər əlində hədiyə ilə getsinlər. Mən bunu biraz qəbul edə bilmirəm. Açıq o qədər mənim üçün bilmirəm. Yəni, məsələn, bir təbrik ala bilərlər mi? Azından dediyiniz keyfiyyətlər tərənnüm olunaraq bir təbrik alsalar necə məsələn həmin gün? Əlbəttə ki, niyə ki, kişilərin doğum günləri olur, kişilərin müxtəlif, indi deyək ki, müxtəlif bayram günləri olur və s. önəmli günlər olur və həmin günləri də əlbəttə ki, həm ailə üzvləri, həm iş yoldaşları, digər tanıdıqları insanlar da kişiləri də həmin gün münasibəti ilə təbrik edirlər. Amma kişilərin, belə deyək ki, hədiyə almaq ənənəsi zəifdir. Yəni, bu kişilərin təbiətində dediyim kimi yoxdur. Razim əm, gəlin bir bizim sorğumuz var. Sorğunu izləyək, sizin üçün maraqlı olacaq. Elə fikriniz olsa, sorğuya da münasibət bildirərsiniz. Sonra müzakirəmizi davam etdirəcəyik. Kişilər günü qeyd olunmalıdır sizcə? Belə bir günə ehtiyacı var? Kişilər günü qeyd olunmalıdır, bəli. Çünki yəni, bizim hərbçilərimiz var, bizim qazilərimiz var, vətən müharibəsində də iştirak eləmiş şəxslər var ki, yəni onların məncə biz xətrini həmişə əziz saxlamalıyıq. Necə ki, xanımlarımızın xətrini əziz saxlayırıq, bu yöndə də kişilərin də xətrini əziz saxlamalıdır məncə. Sovet dövründə o bir ənənə alınmışdı, 23 fevral vardı, indi elə şeyi ləğv eləyiblər. Mən də onu tam düz deyirəm, indi qadınlar yox. Belə ənənə sovet dövründə elə şey yox, mən isə ona ehtiyac görmə. Olunmalıdır, qəhrəman oğullarımıza gün ayrılmalıdır, yəni onları təbrik eləməlidir hamı. Həlak olanlar, şəhidlərimiz, yəni onlara, qəhrəman oğullarımıza, vətənimiz uğrunda şəhid olan oğullarımız. Mən nə bilim, niyə yoxdur. Demə... Yəni, günün olmasına ehtiyac varmı, yəni qeyd olunsa? Mən elə gəlir ki, yox. Yox, nə mənası? Valla, kişi kişidir də, on gününü qeyd eləsən, eləməsən, nə olasıdır. Əslində bu şeylər bizə xaricdən gələn bir şeydir, qadınlar günü, kişilər günü. Özümüzdə, millətimizdə elə şey olmayıbdır. Ona görə də mən şəxsən onun tərəfdar deyiləm ki, hökmən kişilər günü olsun. Biz insanlar bir-birimizin qədrini bilsək, bir-birimizə hörmətlə yanaşsaq, elə bizim üçün gündür. İstər qadın olsun, istər kişi. Qadınlar günü qeyd olsa, kişilər niyə olmasın ki? Xüsusi bayram kimi deyəndə ki, hər hansı bir bayrama ehtiyac yoxdur sırf bunun üçün. Bir də bir deyim var, yəni kişilərinə gün olmur, ekstra bir gündə ehtiyac yoxdur olmağına. Ona görə də yəni elə vacib deyil, olsa da olur, olmasa da olar. Olsa da olar, olmasa da olar, amma məncə olsa yaxşı olar. Tam səmimi deyirəm, məsəl üçün elə Türkiyədə atalar günü qeyd olunur və ölkə başdan başa babalar günü qeyd edir,
ataları təbrik edirlər, hədiyələr alırlar. Hətta müəyyən ticarətdə iştirak edən böyük oyunçular xüsusi olaraq atalar üçün hədiyələr də buraxırlar satışa. Bəlkə atalar gününü qeyd edək? Atalar günü mənim ağlıma daha yaxşı batır. Atalar günü məndə belə assosiasiya olunur ki, ata nə ilə fərq edəcək? Öz ailəsi ilə, öz həyat yoldaşı ilə, övladları ilə, göstərdiyi xidməti ilə. Və atalar günündə də yenə öz ailəsini götürüp arasa yeməyə aparacaq. Yenə də ata xərcə düşdü, yəni ki, atanın bu təbiətindədir, kişinin bu təbiətindədir. O baxımdan atalar günü ola bilər ki, təbii ki, indi ata da zəhmətkeşdir, ata evin dirəyidir, bir çox evlərdə əsas çörək gətirən atadır. Bu baxımdan o qeyd oluna bilər ki, onun əməyinə qiymət verilsin. Amma ümumilikdə isə, indi o mən sorğuda eşitdim ki, dedilər ki, kişilər qadınlar günü də olmasın və s. bu fikirlər də oldu. Məncə, amma əksini yox, deyən də oldu. Əksini deyən xanım da oldu. Dedi, əgər qadınların günü üçün, varsa... Məsələn, mənim üçün düşünürəm ki, məsələn, qadınlar günü olsun, nə qədər olsa da mənim üçün məsələn, problem yaratma. Çünki bayram, belə deyək ki, əylənmək, bayram, gül almaq, hədiyə almaq, yəni qadınların təbiətindədir. Yəni Allah Taala bunu bu şəkildə yaradıb. Biz bunu yaratmamışıq ki. O baxımdan qadınlara daha çox yaraşır, amma kişilər üçün də atalar günü olsa bunu qəbul edərəm. Qazi mən, belə bir məqam var. Mən az əvvəl dedim, istəyirəm biraz da bu məsələ dərindən toxunaq. Məsələn, ötən gün məktəblərdə oğlan uşaqlarına hədiyyə verilib. Üçüncü sinif oğlan uşağı hədiyyəni alır, gedir evə yolda fikirləşir. Bugün 9 maydır, məni qadınlar təbrik elədi. Qızlar sinif yoldaşlarım təbrik elədi. Niyə? Bugün nədir? Bu günün əhəmiyyətlə bağlı fikirləşir və kişilər gününü həmin gün kimi düşünür. Bu reallıqdan baxanda, illa da belə bir günə ehtiyacımız varsa, o hansı gün olmalı ki, qoy uşaqlar həmin gün haqqında düşünsünlər? Bilirsiniz, əslində bu gün, məsələn, 9 may qələbə günüdür, faşizm üzərində qələbə günüdür və bu bir növ həm də elə kişilərin bayramıdır, belə deyək ki. Məhz ordu günü də Sovet vaxtı 23 fevralda qeyd olunan zaman, bu da ordu günü idi. Orduda kimlər var idi? Kişilər, oğlanlar. Eyni zamanda 8 noyabr, həm də Qarabağda Şuşanın azad olunması günü, qələbəmiz günü, zəfər günümüzdü. Bu da kişilərin döyüşkənliyi ilə, Qarabağ azad etməsi ilə, ordu ilə bir assosiasiya olunur. Bu baxımdan, bax, bunlar kişilərin bayramı kimi nəzərdən keçirilə bilər, amma ümumilikdə biz baxanda isə mən biraz bununla razılaşmaq istəmirəm, o baxımdan ki, əgər kişilər günü bayramı qeyd olunacaqsa, kişilər günüsə, heç həmin gün, məsələn, heç bəlkə də iş günü də sayıla bilər, heç hədiyə almaya da bilərlər, amma bir kişilər günü. Məsələn, BMT-nin bütün dünyada, hadisə dünyanın 80 ölkəsində qeyd olunan kişilər günü var. Bu, noyabrın 19-u qeyd olunur. Onlar da 6 orada meyyər müəyyənləşdiriblər ki, kişi, yəni kişilərlə bağlı, yəni... Yəni kişi necə olmalıdır meyyərləri? Kişi necə olmalıdır bu baxımdan da. Bizim dediyimiz elə bu meyyərlərdir. Kişi ailəsindən bağlı olmalıdır, kişi döyüşən olmalıdır, kişinin də hüquqi qorunmalıdır. Biraz onlar fərqli, biraz bizdən fərqli yanaşırlar. Amma 8 noyabr bizim igidlərimizin, şəhidlərimizin günüdür, bunların qan tökdüyü gündür, zəfər çaldığı gündür. İndi bu günü bütövlükdə kişilər gününə bağlamaq məncə düzgün olmaz. Yaxud 9 may 57 milyon insan ölüb və bunun çoxu kişilərdir, döyüşçülər olublar, ordu insanları olublar. Bunun da 27 milyonu ilə bizim yaşadığımız o seri vətəndaşlar olub, 700 min Azərbaycanlı iştirak edib, 300 min də Azərbaycanlı ölüb. İndi biz onların ruhuna və faşizm üzərində qələbə kimi bunu qeyd edirik və bunu bağlamaq olar. Amma ümumilikdə isə bir gün kişilər günü kimi qeyd olunsa, bu daha dəxli yoxdur, hədiyə alsın və yaxud nə olsun, amma atalar günü kimi bu qeyd olunsa daha yaxşı olar. Və mənə belə gəlir ki, dünyada atalar günü var. Mən də tarixini bilmirəm. Sadəcə olaraq dünyanın müxtəlif ölkələrində, bəli, müxtəlif vaxtlarda bu qeyd olunur. Bəli, bəli. Atalar günü var dünyada. Mən də bilmirəm o beynəlxalq atalar günü hansı zamana təsadüf edir, amma biləm ki, kişilər günü 19 noyabrə təsadüf edir. Bəzən bunu 19 martda da bəzi ölkələrdə keçirirlər. Bu biraz o qərbdə olan ənənədir. Amma bizim öz ənənəmiz belə deyir ki, biz kişilərə xas, bizim kişilərin təbiətinə uyğun, kişilərin xasiyyətinə uyğun ailə ənənələrimizə söykənərək bir atalar günü qeyd edə bilərək ki, burada doğrudan da bizim atalarımızın
Yəni, atanın, evin kişisi necə olmalıdır, ata necə olmalıdır, cəmiyyətə necə baxmalıdır, ailəsinə necə yanaşmalıdır, cəmiyyətə necə yanaşmalıdır, ümumiyyətlə, ölkənin inkişafına hansı töhfələri verməlidir. Bax, bu, belə bir ənənəni biz də formalaşdırsaq ki, 7-8 bunun bir qayəsi olmalıdır. Bu qayələrə cavab verən kişilərin atalar günüdür, kişilərin günüdür. Bu, yeri olsa belə ola bilər. Yeri gəlmişkən, indiki dövrdə, müasir dövrdə oğlan övladlarının, övlad uşaqlarının tərbiyəsində siz hansı boşluqları görürsünüz? Və yaxud əksinə, bir millət vəkili olaraq, mən bilirəm ki, siz mütəmadi olaraq insanlarla ünsiyyətdə olursunuz və baş verənləri ən yaxın vəziyyətdə müşahidə edirsiniz, görürsünüz, necə deyilə, bir toxunuş qədər yaxın. Hansı səhvlərimiz var, hansı düzlərimiz var və nəyin üzərində işləsək, 15 ildən sonra onun xeyrini görərik. Məsələn, mənim üçün ən ağrılı bugün məsələ bütün dünyada və o cümlədən Azərbaycanda da ən ağrılı məsələ budur ki, bəzən biz istəkdən övladlarımızın gələcəyini məhv etmiş oluruz. Çox istədiyimizdən. Bugün onu istəyirik, amma onun sonradan müstəqil həyata başlayanda necə yaşayacağını düşünmürük. Bugün onu xoşbəxt edirik, əlinə telefon verməklə, xətrinə dəyməməklə, məktəbə oxumamasına göz yummaqla, məktəbə getməməsinə göz yummaqla. Biz düşünürük ki, xətrinə dəyməyim, qoy daha çox yatsın, məktəbə getməsin, eyb yox, yatsın gün orta dursun, uşağa telefonla yemək verdiririk. Niyə? Öz rahatlığımız üçün, öz qəlbimizi xoş edirik. O, çünki o övladına o şəraiti yaradır, özü ondan zövq alır, özü yaşayır. Amma övladın gələcəyini məhv eləyir. Və mən bugün görmüşəm ki, bütün öz qohum-əqrəbamda da mən bunu görürəm. Dost tanışlarımın evində də görürəm ki, uşaqların, yəni ki, telefon uşaqların gələcəyini məhv eləyir. Sosial şəbəkələr uşaqların gələcəyini məhv eləyir. Hər kəs orada sadəcə olaraq əyləncə ilə məşğul olmaq istəyir. Yəni, elmdən, təhsildən, gələcəyini düşünməkdən, peşə sahib olmaqdan biraz elə bil kənarlaşır. Bax, mən bunu qəbul etmək istəmirəm. Mən bilirəm ki, ailələr tanıyıram ki, onlarda çox sərt cəza metodları qoyublar ki, telefon olmaz, telefon şənbə, bazar günləri müəyyən saatlarda olsun. Mən sizə deyirəm, mənim iki övladım var, onların da yaşlarının böyük bir hissəsi elə smartfonların zamanına düşdü. Amma, məsələn, mən çox bir sərt oldum. Yəni, onlar telefonu məktəb günləri istifadə edə bilməzdilər. Ancaq 6-cı gün, şənbə günü, gün ortadan sonra müəyyən bir saatlarda, bazar günündə də müəyyən saatlardan sonra. Başqa vaxtlar imkan vermədim, amma artıq o 10-cu, 11-ci siniflərdə məhz onların proqramlarına, telefonlarına yazılmış proqramlardan istifadə edirlər ya bir tərcümə üçün, yaxud bir hər hansı bir mətni öyrənmək üçün, tərcümə etmək üçün, məlumat almaq üçün. Amma başqa məsələlərin hamısına qadağa qoymuşdur. Hətta proqram yazmışdım. Orada var, valideyn. Bu saat Azərbaycanda da bu mümkündür ki, hər bir öz uşağının telefonuna proqram yaza bilər. Bunun bizim yerli versiyası da var Azərbaycanda, xarici versiyalar da var. Və sən orada artıq valideyn icazə verir ki, hansı haralara daxil ola bilər. Tamamilə, yəni, övladını özü də görə bilir, rəzarət eləyə bilər. Nə qədər indi siz soru keçirin, görün bu nedən, nə qədər bizdə ailələr var. Ona görə də mən istərdim ki, ailələr daha çox övladlarının təhsil almasına, öyrənməsinə yönlənsinlər. Yəni, uşağı bugün sevdim, telefon alın, verin və s. Mənə xoşbəxt edir. Mən bir dəfə bir televiziyada bir epizod gördüm. Demək, məktəbdə bir problem yaşanmışdı. Uşağın əlindən telefonu almışdılar məktəbdə. Müəllimə almışdı ki, məktəbdə telefonla oynaya, dərsinə baxmır. Və sabahsı günü o uşaq yenə telefonla gəlmişdi. Gedib onun həmin onların evində çəkiliş aparmışdılar bizim televiziyalardan biri, yadımda deyil. Və babası onu almışdı. Babası dedi ki, mən onu dinlədim də, dedi ki, o mənim ürəyimdir. O gəldi məndən telefon istədi ki, baba telefonum yoxdur, əlimdən alıblar. Getdim həmin an ona telefonu aldım, çünki o mənim ürəyimdir. Bu söz heç yadımdan çıxmır. Mən indi onu qınamıram, o babanı qınamıram. Təbii ki, bizim babalar, nənələr övladlarına çox bağlıdırlar, çox istəyirlər. Onlara qınamaq olmaz buna görə. Amma yenidən də yenə düşünmək lazımdır ki, mən bunu düzdür. Qəlbini xoş etdim, özüm də rahat oldum, amma bəs onun gələcəyi. Bax, bir az ona görə də mən istəyirəm ki, bizim atanalarımız, nənə babalarımız biraz ürəklərinə daş bağlasınlar ki, övladlarının gələcəyini də düşünsünlər. Xüsusən bu oğlan uşaqlarının. Təbii ki. Ümumiyyətlə, oğlan uşaqları ilə sizə görə sərt davranmaq lazımdır,
tərbiyə üsulu olaraq, yoxsa əksinə deyirsiniz ki, bir daha rahat və demokratik münasibətlər qurmaq lazımdır? Dünyanın heç bir ölkəsində yəni uşaqla sərt davranmaq qaydası yoxdur. Məsələn, Finlandiyada, İsveçrədə, İsveçdə, Norveçdə, əgər sən uşağına bir şillə vursan, ya uşağın gidib şikayət eləsə ki, valideynin mənə şillə vurdu, mənə cəzalandırdı, ya qonşu zəng eləsə, valideyni həbs eləyirlər. Uşağı da əlindən alırlar. Yəni, bizdə bu sovetdən qalma ənənədir, bəlkə müsəlman cəmiyyətindən qalma ənənədir ki, uşağı şillə vurmaqla, döyməklə tərbiyə eləyə bilərik. Məsələn, mən özüm də uşaqların üstünə qışqırmışam, mən də acıqlanmışam belə. Sonradan düşünürəm ki, düzgün mü etdim? Bu bizim ənənəmizdən irəli gəlir. O baxımdan buna yol vermək olmaz. Mənə belə gəlir ki, belə deyir. Məsələn, biz, məsələn, mənim özüm də olmuşam, məsələn, biz uşağa deyirik ki, dərsi öyrənir, deyirsən ki, sənin savadın yoxdur, oxumamışsan, səndən nə olacaq? Çoban olacaqsan, sən gedəcəksən, çöllərdə qalacaqsan, acından öləcəksən, küçələrdə qalacaqsan, ailəni saxlaya bilməyəcəksən, heç kim sənə baxmayacaq, küçədə bomc olacaqsan, oxumamışsan, heç ilə savadın yoxdur, uşaq sınır. Təbii ki, bundan sınır. Sınır, bu düzgün deyil. Amma mən həmişə bununla bağlı oxuyuram, məsələn, yahudilər nə inir? O gör, oxumayıb, deyir ki, bugün çox gözəl cavab verdin, halal olsun sənə. Sabah bundan da yaxşı cavab verəcəksən. Sənin gözəl, parlaq gələcəyin var. O daha ruhlanır, bunun içində başqa bir səbəb yaranır. Biz, bax, biz buna özümüzü bir, demək ki, öyrətməliyik, hazırlamalıyıq. Razi mənim, təşəkkür edin. Minnətdar, o çox vacib bir məqamda yanınızda oldu. Əziz dostlar, əziz kişilər xüsusilə də Rodrigo geyim mağazaları sizin üçün qarşınızdadır. İstədiyiniz geyimləri Rodrigo-dan ala bilərsiniz. Salamat qalın, sabah yenidən görüşəcəyik. Biz də öz növbəmizdə Podium Park dükkanına minnətdarımızı bildiririk gözəl geyimlər üçün və bizim baş sponsorumuz və yaxın dostumuz Final Çaydır. Xüsusi minnətdarımızı bildiririk. Sabah yenə efirdəyik dostlar. Özünüzə yaxşı baxın və yaxşıca istirahat edin bugünü.